Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi başladı. Səhər dəmində bugünkü söhbətimizin dəmi təbii ki yalnız və yalnız çərşənbə gününə həsr olunacaq. Bu milli atributlarımızı uşaqlarımıza, gələcək nəsillərimizə biz sevdirməliyik. Sonra da deyirlər ki, qızımız evdə qaldı. Qızlar da deyir ki, mən evdə qaldım, alan yoxdur. Qəşəng bayramda aş bişirin, göndərin oğul anaların evinə, görün evdə qalırsınız yoxsa yox. Deməli bu nədir? Badam tozundan. Bəli. Un, yağdır və şəkər. Bu badam tozu marketlərdə satılır, yoxsa necə? Bəli, özünüz də hazırlaya bilərsiniz. Öz ifaları ilə sosial şəbəkələri belə alt üst edən. İndi hazırdır artıq. Bəli. Saygı xəbərim var, artıq bunu yemək olur. Çünki balaca bir mini torta da oxuyur. Bəli, şokoladlı. Yəni tortdan qat, qat və qat və qat çox dadlıdır. Yəni bu armuda oxşayan... Bəli. Bu şişə armud terrarium adlanır, əziz tamaşaçılar. Gördünüz ki, burada belə bir dairəvi bir yer var və başında bir boşluq var. Hansı ki, oradan hava gəlir, gedir. Tamamilə doğru. Və bunun içinə, deməli, qum nə dolduracaq? Torpaq? Torf. Torf. Bir maddə. Altın drenaj sistemi yaradacaq. Torf sonralı bitkilərindən kompozisiya hazırlayacaq. Və çox gözəl, dekorativ bir kompozisiya hazırlayacaq. Proqramımızın baş sponsoru SAP. İllərin dadı, süfrələrin bəzəyi olan Doktorska, qavyajı kalbasalar, gəncə doğğası, pəhriz kəsmiyi cür-bücür olan SAP ət və süd məhsulları halal məhsullar istehsalçısıdır. Belə ki, SAP-ın bir döymə sucuğu da var. Onu bir dəfə dadan, yenə dadmaq istəyəcək. Hələ camış qatığı, əsil manqalların şahı olan kalbaslıq soslərin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya. Unikal reseptura və keyfiyyətə daimi nəzarət prinsiplərini əsas götürərək hazırlanır. SAP illərdir, yalnız halal məhsulları istehsal edir. Təşəkkürlər, SAP. Xeyirli sabahlar, Kanal S Səhər dəmi, Fariz İlyas və Sayqa Cahid ilə Çərşənbə səhərində hamınızı xoş gördük. Hər vaxtınız xeyir olsun. Yenidən sizinlə birlikdəyik Kanal S-də Səhər dəmində. Bugünkü söhbətimizin dəmi təbii ki, yalnız və yalnız Çərşənbə gününə həsr olunacaq. Bayramınız mübarək, elimizə, obamıza gələn Novruz bayramımızın qədəmləri uğurlu olsun. Və təbii ki, bugün od çərşənbəsidir. Odda alovla Azərbaycan, bayramın mübarək. Bayramın mübarək olsun, çərşənbən xeyirli, uğurlu, bərəkətli gəlsin əziz həmkarım və əziz bütün bizi izləyən tamaşaçılarımız. Gördüyünüz kimi artıq keçən efirdə studiyamızda, çərşənbəmizdə gördüyünüz o cücərməmiş, toxumu səpilmiş səmənimiz artıq cücərib, böyüyüb, hətta balaca bir sərkəsi də qonub üstünə. Hə, bax belə, həyat davam edir. Bu demək idi ki, artıq bahar gəlir elimizə, obamıza. Yavaş-yavaş bu böyük çilələr, kiçik çilələr, havalar və s. dəyişə-dəyişə, çovğunlar gələ-gələ bu təbiət oyanır və... Mən də bunu göstərim də. Nədir o? Bunun qoxusuna bir bax. Bax, bu... Nədir? Bu, səməni halvasıdır. Yəqin ki, bir çoxunuz bilirsiniz. Çox faydalı, çox gözəl, çox da çətin hazırlanır ha bu, bilirsən də. Vitaminlərlə zəngin. Mən bilmirəm necə hazırlanır, amma bunu öyrənərik mütləq. İndi Səbrə xanım gələcək. Bəli, Səbrə xanım gələcək. Bax, bu səmənin də o cücərdib. Bu, studiyamızın belə gözəl bəzənməsində də onun əməyi var. Odur ki, bütün bu detalları ondan öyrənəcəyik. Və hər birinə böyük-böyük-böyük təşəkkürlər. Ən böyük isə təbii ki, Səbrə xanıma düşür. Bəli, bugün bizi də çərşənbə axşamıdır və od çərşənbəsidir. Od çərşənbəsində nələr olacaq, nələr olmayacaq bunun haqqında birazdan söhbət edəcəyik. Təbii ki, Səbrə xan bu işdə bizə ötən dəfəki kimi çox yardımcı olacaq və bu dəfəki proqramımızda da hansı inanclar var, nələr var. Öyrənərik, soruşaraq görək, elimizdə, obamızda od çərşənbəsində xüsusi olaraq hansı ritualar gerçəkləşdirilir, nələr etmək lazım. Bəli ki, uğurla keçirək bu dönəmi yeni ili qarşılamaq üçün. Bax, bugün
İdmanla başlayırıq hər proqramımızı. Bugün idmanla başlamayacaq. İdmana, belə deyək də, biz fasilə elan etdik. Amma bunun da özəl bir səbəbi var. Hər gün bayramdır. Hər bir sahəyə, hər bir sənətə necə diqqətli isə Kanal S olaraq yenə də öz belə deyək, diqqətimizi onlardan əsirgəməyəcək. Və qəşəng bir söz var, deyir ki, bayram bayrama qarışdı. Bəli, bugün də bayram bayrama qarışıb. Həm çərşənbəmizdir, gözəl bayramımızdır, həm də ki, Azərbaycan bədən tərbiyəsi və idman günüdür. Və ona görə də hər kəsi bu sahədə çalışan hər kəsin bayramı mübarək olsun. Bəli, bayrağımızı ucalarda dalğalandıran, bizə qələbə sevinci yaşadan idmançılarımızı xüsusi olaraq təbrik edirik. Məşqçilərimizi, idmanda uğur qazanmaq üçün addımlayan balaca-balaca uşaqlarımızı, yeni yetmələrimizi təbrik eləmək istəyirik. Həmişə sağlığınız yerinizdə olsun, gücünüz yerinizdə olsun və əlbəttə ki, uğurlar qazanaraq bayrağımızı ucalarda dalğalandırmağa bəli, elə məhz bununla əlaqədar mən bir balaca, bəlkə kimsə bilmir, ona görə mən bir xatırlama eləmək istəyirəm. Bugünün tarixi ilə bağlı sayğa bir qədər məlumat verəcəyik. Azərbaycan Prezidenti İlham Əliyevin 2005-ci il 4 mart tarixli sərəncamına əsasən, hər il bugün, yəni 5 mart tarixi Azərbaycan Bədən Tərbiyəsi və İdman Günü kimi qeyd olunur. Azərbaycan dünyada güclü idman ölkəsi kimi artıq tanınır və bundan sonra da tanınacağına ümid edirik və inanırıq, təbii ki. Amma bütün bunlar hamısı nədən başladı? 1995-ci ildə, məhz bu tarixdə, yəni martın 5-də, ümummilli liderimiz Heydər Əliyev Bakı İdman Sarayında Dünya və Avropa çempionlarının qalibləri və mükafatçılarını ilə görüşür və eyni zamanda bu görüşün sonunda idman fondunu təsis edir. Bununla da idman sahəsində daha böyük inkişafa artıq bir qapılar açılır və bütün dünyada Azərbaycan idmançıları məhz Azərbaycanın adını ucaldaraq bayrağını birinci yerlərdə və onun himni ilə bütün dünyada nə qədər millətlər varsa hamısını ayağa qaldırır. Beləliklə, 2006-cı ildə bu tarixdə Azərbaycan Prezidenti İlham Əliyevin fərmanı ilə Gənclər və İdman Nazirliyi yenidən təşkil olunur və elə bu vaxtdan da etibarən 5 mart İdman günü kimi qeyd olunur. Və bu idmançılarımız yalnız belə deyək, arenalarda deyil, öndə deyil, o pərdə arxası, o uşaqları, o gəncləri, o idmançıları yetişdirən nə qədər mütəxəssislər varsa, nə qədər əməkdaşlar varsa, hər birinin bayramını təbrik etmək istəyirik və bununla da bu günləri heç bir idman hərəkətləri filan olmayacaq. Onlara bir növ belə tətil elan edirik və bugün bütün idmançılarımızın şərəfinə, Fariz, mən səndən gözəl bir ifa istəyirəm. Aha, mən həm idmançılarımız üçün, həm də bu Novruz bayramı deyəndə ağla nə gəlir? Şirniyyatlar, çərşənbələr, od üstündən atlanmalar. Bu şirin şəkər bayramımız üçün mən düşünürəm ki, şirin şəkər adlı mahnımı oxuyum. Ay, nə gözəl. İlk dəfə də bizim efirimizdə səslənir. Yəni, başqa yerlərdə oxumuşam, amma bizdə hələ oxumamışam. Gəlin, dinləyə görə necədir? Çəkici görkəm Vurulmuşam möhkəm Bir də görüşək bəlkəm Şirin şəkər Şirin şəkər Şirin şəkər Şirin şəkər Şəhərin hər yeri ətri Külək onu mənə gətirir Problemi də həll edib Amma sürmə mənə bətirib Şəhər yeri ətirir Külək onu mənə gətirir Problemi də həll edib Amma sürmə mənə bətirib Şirin şəkər Şirin şəkər Şirin şəkər
şirin şeker, şirin şeker, şirin şeker, şirin şeker. Sende çekici görkem, durulmuş an möhkem, bir de görüşey belkem, bir de görüşey belkem, bir de görüşey belkem, bir de görüşey belkem. Şirin şeker, şirin şeker. Şirin şeker saygı için. Teşekkürler, teşekkürler, minnettarım. Ve bu mahnını bütün şirin şekerlere hediye edik. Bəli, bəli, balacalarımıza xüsusilə və gözəl qəşən şirin şeker kızlarımıza. Xüsusi olaraq. Mənə gəlir ki, bütün bu gözəllikləri yaradan Səbirə xanım. Səbirə xanım gəlsin artıq bir alqışlarla. Bəli, Səbirə xanım gəlsin. Çünki onun bizə verəcəyi çoxlu məlumatları var. Həqiqətən bizdə olsun. Televizorun səsini də qaldırın. Evdəki hər kəsi də oyadın. Bu bayram gündə nə olub yaxın hamı. Qalxın görək. Qalxın qoy çərşənbə haqqı bəyənək. Sabahınız xeyir olsun Səbirə xanım. Necəsiniz? Sabahınız xeyir olsun. Mən elə yüklü 5-də 3-lü gəlmişəm. Yaxşı eləmişsiniz. 5-də gəlmişəm. Yaxşı eləmişsiniz. Bayram qabağıdır. Məndə də bu papaqlara, araqçınlara sifariş olduğuna görə zaman itirə bilmirəm. Ona görə hər bir dəqiqənin də dəyərləndirmək lazımdır. Əyləşin, əyləşin. Bayramınız mübarək olsun. Xoş gəlmişsiniz. Təşəkkür edirik. Sizlə baxam. Xeyirli, uğurlu düşərdə olsun inşallah hər birimiz üçün. Və xüsusən də ruzulu, bərəkətli olsun yeni gələn bu ilimiz, bayramımız. Və ilimiz ona görə deyirəm ki, yəni astrologiyada da bu belədir. Elə bizim qədim adət-ənələrimizə görə də bu belədir. Novruzdan sonra gəlir əslində yeni il. Yeni il qarşıladığımız bu 2024-cü il isə sadəcə təqvim idi. Yenilənmiş təqvim idi, amma əsr yeni il indi gəlir. Bəli. Elə deyilmi, Səbirə xanım? Bəli, bəli. Biz Novruzdan əvvəl 4 çərşənbəni qeyd edirik. Bu çərşənbələrdə də ki, su, ot, yel və torpaq çərşənbələrdir. İnsanlar elə bir bayrama, bahara deyir ki, axar sular daşır, dağdərələr yaşıllaşır, sevincimiz həddən aşır, sevimli xoş bahar gəlir. Dağda çoban çalır tütək, ot otlayır qoyun inək. Əsir sərin-sərin külək, sevimli xoş bahar gəlir. Görün, nə gözəldir, nə gözəl yazıb bunu. Elə bir ki, bu şeiri insan dinləyəndə, elə bir sən həqiqədən gedirsən o dağlara, dərələri, çobanı tütək sərin dinləyirsən. Bahar qədər gözəl, elə bir insanlar da, elə bir ki, bir yaranışın, yeni bir yaranışın bir canlanması deməkdir. O qədər gözəldir. İnsanlar, məsələn, kənd həyatında ağacları belləyir, buduyur. Yeni-yeni həyat başlayır. İnsanda həyat eşqi canlanmağa başlayır. Məsələn, o vaxtı biz balaca uşaq olanda bizdə evlər şirəydi. Həmişə ancaq Novruz bayramında evlər şirələnirdi. O şirədən o qədər xoş ətir gəlirdi. İndi də mənim burnumda onun qoxusudur. Gildən hazırlanırdı o şirədir. Bizdə kənddə bu Xızı dağlarında belə də rəngarəngdir də elə bir ki, bu torpaq faunası. Məsələn, orada bizdə bir yerdə qırmızı şirə olurdu, bir yerdə də ax şirə olurdu. Onu elə bir isti havalarda yayda gidib gətirirdi babam. Məsələn, xurcunla da, o atla belə, maşınla yaxın, nə nəsə gətirir. Onu həyəti istadırdılar, ona elə bir ki, belə yumru-yumru eləyirlər, qoyurlar. Bu da qışa bir hazırlıq idi. Qırmızı şirə. Qışda onu neynirlər? O qışda, məsələn, daha bir də o qarda, soyuqda, o gedib dağa çıxmaq, belə gedib. Məsələn, xeylaq yol var da, kənddən aralı bilsə dədir. Məsələn, uzaqdan görünür ki, ağ lay, torpaqda bir ağ lay var. Onu gətirib təmiz bir yerə qoyurdular, bükürdülər. Qışda artıq gedib onu da götürüb gəlirdilər, evi şirəliyirdilər. Suya qatırdılar onu, sonra onu həmin suyla rəngləyirdilər divarları. Dəri ilə belə şirəliyirdilər. İndi görürsünüz, məsələn, nə qədər işlər hasanlaşır. Ancaq orada nərdivan qoyurdular, bizdə rəflər olurdu. Rəflərdə belə quramalardan
belə haşiyəli bir şey qoyurlar. Hə, belə, balaca ölçüdə. Hə, mən məsələn emalatxanamda onları elə bir ki, yenidən həyata gətirmişəm. Hə, sonra o kasaların üst hissəsinə, anam belə ağ kağızdan qayçıyla gəsirdi, açan kimi belə gözəl bir forma alınırdı da o kağızın üzərində. Onları da elə bir ki, hər şey yenilənirdi. Artıq uşaqlar da, evdəkilər də, köldəkilər də hamısı bilirdi ki, yeni bir həyat gəlir insanlara. İstər biş-düşdə, istər həyat yan sahələrdə. Allah bizə bu verdiyi şeyi yenidən canlandırırıq da, yenidən elə. Nə gözəl, elə deyilmi? Bəli. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Bəli. Bu milli atributlarımızı uşaqlarımıza, gələcək nəsillərimizə biz sevdirməliyik. Sonra da deyirlər ki, qızımız evdə qaldı. Qızlar da deyir ki, mən evdə qaldım, alan yoxdur. Qəşəng bayramda aş pişirin, göndərin oğul anaların evinə, görün evdə qalırsınız yoxsa yox. Deməli bu nədir? Badam tozundan? Bəli, bəli, bəli. Un, yağdır və şəkər. Bu badam tozu marketlərdə satılır, yoxsa necə? Bəli, bəli. Özünüz də hazırlaya bilərsiniz. Öz ifaları ilə sosial şəbəkələri belə alt-üst edən. İndi hazırdır artıq bəli. Bu. Saygı xəbərim var, artıq bunu yemək olur. Çünki balaca bir mini torta da oluşuyor. Bəli, şokoladlı. Yəni, tortdan qat, qat və qat və qat çox dadlıdır. Aha, yəni, bu armuda oxşayan... Bəli. Bu şişə armud terrarium adlanır, əziz tamaşaçılar. Gördünüz ki, burada belə bir dairəvi bir yer var və başında bir boşluq var. Hansı ki, oradan hava gəlir, gedir. Və bunun içinə deməli, qum nə dolduracaq? Torpaq? Torf, gür maddə, altın drenaj sistemi yaradacaq. Torf sonalı bitkilərindən kompozisiya hazırlayacaq. Və çox gözəl, dekorativ bir kompozisiya hazırlayacaq. Sən bax, bugün mən sizin studiyanızda da yeni işlərimlə gəlmişəm. Keçən dəfə də, yeni bax, əlinizdə olan o çanta quramadır. Mənim, məsələn, illər idi, emalatxanamda torbalarda yığdığım, məsələn, atmıram da, haif, adam, insan haifi yer. Bunu mən yeni bir formayla, çanta formasına salmışam. Həqiqətən rəngarəngdir, biraz... Bu sənə biraz qısa oldu. Sizin ölçünüzə uyğun deyil, məsələn, mən onu... Mənim ölçüm uyğun deyil. Baxın, əziz xanımlar, əziz tamaşaçılar, bu üzərinizdə gördüyünüz bu naxışlar, bu bəzələr hamısı bir-bir parçalardır kəsilmiş. Yəni, necə gəldi kəsilib xüsusi belə formalardan və sonra hamısı yığılıb bura. Bu yığılandan sonra üzərinə çox nazik belə setka kimi tül parça tikilib və baxın, sanki uzaqdan baxanda bu rənglə, belə deyə, boya ilə verilmiş bəzəklər kimi görünür. Amma bunlar boya deyil, bunlar hamısı parçalardır. Çox maraqlıdır. Bəli, çox maraqlıdır həqiqətən. Eynən də bu papaqlar. Araqçınlarda da, məsələn. Bu araqçınlar, bəli. Hətta xanımlar üçün, bura baxın, ayrı-ayrı ölçülərdə kosmetika qabı deyirlər də və yaxud da ki, balaca cüzdan. Cüzdan. Hə, çox qəşəngdir. Düzdür. Bax, bu araqçınları da göstərək. Bu araqçın da eynən onun kimidir. Ay, can. Mənim məsələn məqsədim efirə gəlmək deyil. Bilirəm, bilirəm. Özünüz bilirsiniz ki, məsələn, mən 24 saatı 48 saata zamanı... qoruyan bir insanam da. Bəli. Allah özü kömək olsun hər kəsə. Biz Allah da Allah əlimizi işdən ayırmasın. Ancaq mən dünən bir nəfər xanım deyir ki, mən də əl işlərini məşğulam. Dünən bəli. Nə olar? Bir görüm, telefonu deyir, yoxdur. Bizi necə? Bəzən insanlarda mən görürəm ki, belə qısqancılıq olur ki, öz işlərini göstərmək istəmir. Özünüz görürsünüz ki, məsələn, mənim də işlər müxtəlif formadadır. Bəli, göstərmək istəmir. Göstərmək istəmir. Mən saxla, bax, mən də inanmışam, belə biləm ki, doğrudan da xanımın telefonu yoxdur. Göstərmək istəmir. Bəli, bəli, mən hiss elədim ki, o insan göstərmək istəmir. Ancaq Allaha xoş gedən birisiz nədir? Paylaşmaqdır. Əlbəttə, özü bu sənət elə bir sənətdir ki, bunu göstərmək lazımdır ki, bunun alıcısı olsun. Əgər sən, neynirsən elə, ha, mən bu işi düzəldirəm, mən sizə öyrədim onu. Sizin özünüzə məxsus, necə ki, bizim barmaqlarımızın izi heç kəsdə olmadığı kimi, milyonlarla yarpağın izi heç kəsdə olmadığı kimi, hər kəsin də dünyaya baxışı, dünyaya fikri, əməli ayrı-ayrılıqdadır. Sevirəm mən Səbirə xanımı. Bəli, Səbirə xanımı sevirəm, amma Səbirə xanım,
İndi gəl əl işlərindən yenə danışacağıq. Qabağda qəşən çoxlu-çoxlu vaxtlarımız var. Bu ot çərşənbəsindən danışaq. Bu ot çərşənbəsindən, çünki siz keçən dəfə su çərşənbəsində maşallah o qədər maraqlı məlumatlar verdiniz ki, yəni öz Mən özüm illərdir müəllimə işləmişəm axı. Özü körpə fidanlara. Nə müəlliməsi? Mən pedaqoq psixologiyanı qurtarmışam, universiteti bitirmişəm. 22 ildə Siyazən neftdə işləmişəm. Siyazən neft Engedonun neft qaz çıxartma idarəsinin 2 növ saylı bağçasında, uşaq bağçasında işləmişəm. Bu körpələrin o qədər marağına səbəb oldu ki, mənim bütün səhərciklərim qeyri-adi olur. Bilirdilər ki, nə isə bir Allah tərəfindənmi, bəndə tərəfindənmi, ayrı bir şey olacaq. Uşaqlara, məsələn, o bayram, məsələn, orucluq bayramıdır, ya məsələn də ilin 4 fəslidir uşaq bağçasında biz onu mütləq dəyərləndirməliyik. Mən orada uşaqların başına Məsələn, taclar hazırlayırdım, sonra onların milli geyimlər, uşaqlar əvvəl bir geyinmirdi. Sonra isə gəlib mənim yanımı kəsdirir, müəllim, bayram nə vaxt olacaq? Bəli. Bu milli atributlarımızı uşaqlarımıza, gələcək nəsillərimizə biz sevdirməliyik. Mən sizin verilişi, bilirsiniz niyə üçün gəlirəm? Dəyər verdiyinizə görə biz bu dəyəri gizliyində saxlamamalıyıq. Əlbəttə, biz bu bizim bildiklərimizi bölüşməliyik, paylaşmalıyıq. Sabahımıza lazım, bilirsiniz necə? Hər bir millət öz folkloru ilə, öz keçmişi ilə, adət ənənəsi ilə, bir də əl işləri ilə, sənətkarlıqla. Biz görürük qazıntılar zamanı nə qədər işlər çıxır. Əl işləri, sənətdə. Əl işləri, saxsı qablar, mis qablar, yazılar, daş üstündə oyma, ziynət əşyaları, küpələr içərisində hətta xalçanın bugünə bizə gələn nümunələri gəlib çıxıb. Bəs biz necə tarixi, 15 ildən sonra necə deyə bilərik bu bizimdir? Biz onu dəyərləndirməliyik. Bugün bizim dövlətimizdə ot çərşənbəsinə gələndə, ot çərşənbəsi bizim ikinci çərşənbəmizdir. Biz orada kül yandırırıq. Buna bəzən kül çərşənbə deyirlər. Nə üçün kül çərşənbə? Biz məsələn ağaclar, indi biz kimyəvi maddələr veririk ağaclarımıza. Ancaq keçmişdə isə insanlar buduyanda, o çərşənbədə yanan külü o ağaclara verirdilər. Bəli. Qarışqalar, həşəratlardan zəhər verici həşəratlardan qorumaq üçün. Ağaclara yaxın gəlmir. Yəni onu üfürürdülər ağaclara. Siz getirirdilər, məsələn, o dibinə, ağacın öz budaqlarına da verirdilər ki, o ağaclara qurt-quş həşərat gəlməsin. Yaxın durmasın. Yaxın durmasın. Toyuqlar da xüsusən, belə deyək də, o həşəratlardan qorunmaq üçün toyuq hinnin üçüncünə də tökülür. Onlar gedirlər orada işələnirlər ki, o bitbirə olmasın. Onlara bitbirə olmur onlarda. Onun da böyük bir... Biz birisi deyəcək, bugün deyirik ki, bu qədər savadlıyıq, bu qədər texnikamız var. Mən onun üçün uşaq bağçasında bir dəfə də belə bir yarış keçirmişdim. Uşaqlar hamı deyib, mən gücləyəm, mən beləyəm, mən eləyirəm. Körpülər tikirik insanlarda o böyüklərin dili ilə. Ancaq axırda təbiət güclüdür. Biz təbiət hadisələrinə nə qədər hörmət eləyirik, nə qədər qoruyuq, inanclarımız deyirik. İnanclarımıza həqiqətən də, məsələn, çərşənbə axşamı evdən heç nə verməzlər. Bəli. Məsələn, verdiyin şeyi də aparırsan, qaytarırsan. Məsələn, aş aparırsan tarikada, nimçədə. O da sənə yenə də, onun əvəzini sənə evə gəlir. O evə də bərəkət yedir, bu evə də bərəkət yedir. Bu adət ənənə oradan qalır. Biz məsələn, bir də gözləyək, 7 qonşudur, 7 bənə aş gəlir. Bax, elimizdə də pişib də bu. Nə qədər yiyəcək? Ancaq o adətdəndir. Ki, məsələn, o... Özdə qonşudan gələn dadın ləzzəti bir başqa olur. Hə, çox qəribə olur. Evdəki kim olmur da? O da bir nümunədir, biz necə? Artıq sən, bənsə bir məsuliyyət hissə olur ki, məsələn, mən bunu qonşuma aparanda deməsin ki, bunun, ya belə, loru deyirlər, bunun, məsələn, mənimkindən əksikdir. Hamı istəyir ki, bir-birinə... Hə, onda belə, şəkər bura inə zadla sən də aparırsan. O yarış keçirir. Bəs, məsələn, qızları necə bəyənirdilər o vaxtlar? Məsələn, biri gedirdi, orada otururdu, diqqət edir, görür, hansı qızın səliqəsi daha gözəldir. Ona görə qonşular yığılırdı. Məsələn, hətta yeməyə də, məsələn, bir nənə aparıb ocağa yumurta bastırır, vaxtlar yumurtanı ocaqda küllə bastırırlar, orada pişirdi. Onun adı tamam başqadır, kebab kimi formasında. Səbrə xanım, neçə övladınız var? 3 evladım var. Qız, oğlan? 2 qızdır, 1 oğlandır. Gəliniz var artıq. Gəlim də var. Nəvələriniz də var. Var, hə. Gəlinizi necə seçmişsiniz? İndi bir o ipucularınızı bir paylaşın gənc qaynana namizədlərinə. Mənim, məsələn, oğlan ikidir, qızlar ondan sonradır. Bir qızım həkimdir, bir qızım da elə mədəniyyəti universitetini bu il bitirdi. İkinci elə bir elm aldı yenə də. O
Orudaydı da onun fikri niyeti. Oğlum da neft akademiyasın kurtarıb. Neçə illər neft sahəsində işləyir, indi başqa sahədə işləyir. Oğlum onlardan gec evlənib də, qonşumu almışam. Lap belə, bu darvaza... Dediyi kimi ya, görüm orada o necə eləyir, gözaltı eləsin. Həqiqədən də... Deməli, qonşudan dadlı aş gəlib bayramlarda. Oy, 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 özdə necə? 15 ildir mən onu almışam, 2009-da evləndirmişim. Sonra da deyirlər ki, qızımız evdə qaldı, qızlar da deyir ki, mən evdə qaldım, alan yoxdur. Qəşəm bayramda aş pişirin, göndərin oğul anaların evinə, görün evdə qalırsınız yoxsa yox. Həqiqə, mən seçmişəm onu. Növbəti bayramda sizə elə gəlin eləyəcəklər alacaqlar. Gedib görürdüm ki... Bu çox maraqlı məlumat oldu burada. Gedib görürdüm ki, məsələn də, doğrudan da belə əl qabiliyyəti daha belə eləyir də, nəsə, mən onu bəyəndim. İndi inansız ki, gəlib, artıq, məsələn, mən o gün, Saygı xanım, ayın 25-də mənim anamın ad günüsü idi. İnansız ki, mən belə özüm xoşlamıram ki, restorana, orada-burada keçirtməyi, səmimiyyəti daha çox, nə belə verim, nə bilim, o mənim təbiətimdən asılıdır, ya nədən asılıdırsa. Mən istəyərəm ki, birlik olsun da, hamı süfrə başına yığılsın, nənəni, məsələn, getdiyin restoranda otursun, orada o mənə süni gəlir. Nas gəlinimə dedim ki, nənənin bugün ad günüsü də heç kəs də bilməyəcək. Aşda pişirdik, müxtəlif qutab, bizim həyətdə gözəl göyərtimiz var. Nə qismət olsa, gələn çərçəmələrin birində orada da ona pişirib gətirərəm inşallah. Qızır bir yer idi. Çox gözəl alınır. Təbii elə bir ki, mən məsələn, kəndə gedirəm, Quşəbbəyə görürəm, onu lapatqada götürürəm, qoyuram sulu-sulu, gətirib burada pişirəm. Əvvəllik, bütün kəndin o tərəvəzlərini gətirib yevliyə qədər öz bağımda eləmişəm də, elə bir əkmişəm və onlara qulluq eləmişəm, tanıyıram həm də, uşaqlara da tanıdıram. Ona elə bir ki, mənim, məsələn, deyilər ki, ay Səbirə, çox sağ ol, əllərinə sağlıq yemə, dedim, bax buna təşəkkür edəyim. Gəlimə. Həqiqətən də, Allahın dolsun ki, bax, o yeməkləri məndən gözəl pişirir. Ayda, yemək dedik, mətbəx yadıma düşdü ye. Hə, valla, mən də baxıram bu efirlərimizdə dəhşət iştahla yiyib üçün. Mən bir nənə də əlavə edeyim. Cəmaat da deyəcək ki, səhər saat 7-də bunlar bu nə iştahdı, gedirlər orada, nə bilim, su piçirlər. Ay, nə bilim, əhti oradan, nə bilim, makaronu yiyilər. Mən uzun illər peşə məktəbində də işləmişəm, uşaqlara peşə sənəti öyrətmişəm. Və orada demişəm, mən uşaqlarıma deyirdim də, baxçada olan uşaqları hamısı öz övladım kimi bilmişəm. Deyirdim ki, əgərsə siz məndən gözəl hazırlamasanız bu işi, mən artıq sizə yaxşı gəlim verməmişim. Səbirə xanım, bilirik ki, çoxdur işiniz. Siz işinizə davam edin hələlik. Papaqlar çünki sifarişlər çoxdur. Gedək biz mətbəxə bir baş çəkək, görək bugün mətbəxə nələr baş verəcək. Bu çərşənbə səhərində diqqətiniz bizdə olsun. Sabahınız xeyir. Hər vaxtınız xeyir olsun. Necəsiniz? Necəsiniz? Ay Allah, artıq hazırlıq işləri gedir. Xoş gəlin. Ay, nə qəşəndi bura belə. Bu nədir belə? Güllər. Ay, güllərə bax. Çəkmişsiniz buranı. Hə, güllərə bax hələ. Çox qəşəndi. Qoxusu da var özdə. Hə, bax hələ. Tam təbii. Çox gözəldilər. Ay, da necə... Ay, da necə gözəldir bunlar. Bəli, çox qəşəndi. Bizə bax, Güllər, sabahınız xeyir, hoş gördün, necəsiniz? Bugün mətbəximizə yeni bir sima var, istərdik ki, onu tanıyaq yaxından. Bizim gözəl Elmira xanım. Bəli, Elmira xanım, xoş gördük sizi. Sabah-sabah sizi oyandırmışıq, gətirmişik bu çərşənbə səhərində. Aha, bizim üçün gözəl, eşitmişik ki, çox qəşə əl qabiliyyətiniz var və şimiyyatlar hazırlayırsınız. Nömrə 1. Nömrə 1. Artıq qoxular gəlməyə başlayıb, mən dayana bilməyəm, amma hər şey hazır deyil hələ ki, yemək olur. Nə bişirəcəksiniz bizim üçün bugün? Bugünləri, yəni, mən bir az təcili tez gəldiyim üçün, üzrlü sayısın izləyicilərimiz. O çərşənbəsi olduğu üçün, yəni ki, mən əslində şəkər bura, badam bura, paxlava hazırlamalı idim. Amma təcili olduğu üçün, yəni, biraz... Bizim çərşənbələrimiz var hələ irəndə. Bizim hazırladıqlarımız badam tozu ilə şəkər pudra, şəkərdən hazırlamış xəmirdir, şəkərli xəmirdir. Bunu siz özünüz hazırlamışsınız, doğrudan. Bəli. Mən elə bilirəm, bunu hazır almışsınız siz. Xeyr, hazırlamışıq. Deməli, bu nədir? Badam tozundan və...
un, yağdır və şəkər. Bu badam tozu marketlərdə satılır, yoxsa necə? Bəli, bəli. Özünüz də hazırlaya bilərsiniz. Belə satışda yəni, badamları bəli, bəli. Blenderdən keçiririk, un bəli, halına gətiririk. Bəli, bəli. Aha. Deməli, nəyi nə qədər qatmaq lazımdır? Gəlin, buradan başlayaq. Xanımlarımız qoy, evdə hazırlasınlar. Xanımlar üçün hazırlamaq üçün, yəni ki, 8 qram una, 3 yumurta, 150 qram eləyir 3 yumurta. Və 350 qram şəkər pudrası əlavə eləyirik. 110 qram badam unu əlavə eləyirik. Qarışdırır. Hamısı bir yerdə qarışdırır. Yəni ki, bəli, bəli, hamısı bir yerdə, amma çox qarışdırmaq olmaz. Çünki su halına olmaz da. Yəni ki, bax, belə bir kütlə alınmalıdır. Belə bir kütlə alınmalıdır. Və onu su ilə yoğururuq, yoxsa nə? Xeyr, xeyr, yağdır burada, şəkər pudrası. Hə, bu deməli həmin xəmirdir. Bəli, bundan bəli, bu alınır. Bəli, bəli, bəli. Bu xəmir odur. Yəni ki, bunu çox qarışdırmaq olmaz. Bunu az qarışır, xəmir halına gələn kimi saxlayırıq və onları açırıq. Onlar xaladinlikdə, soyuducuda gözlədirik və sonra şəkər lərlə kəsirik. Nə qədər gözlətmək lazımdır soyuducu? Biraz donur, yəni ki, qəşəng əlində çıxardıb. Yəni buzluğa qoyar. Bəli, bəli. Buzluğa yox, sadə xaladinlikdə də saxlamaq olar. Gördü ki, soyuyub artıq, soyuldu bəlkə. Bəli, bəli, soyuyub. Forma verə bilər. Bəli, forma verib və bişiririk. 10 dəqiqə, 15 dəqiqə hazır olur. Aha. İçinə isə zövqə görə nə istəsəz qoya bilər. Biz bu günləri gətirmişik burada moruqlu cemimiz var, şokolad var. Yəni, çərəzlərdən qoza üstünlüyü vermişik. Belə, bu arada da Sayka xanım üçün qarşıdan gələn 8-i martımızı təbrik edirəm. Ay, nə gözəl! Bu, ha, bax, bu piçindən hazırlamış, bu xamırdan hazırlamış piçindir. Üstü isə şəkəri. Aa, yeməlidir. Bəli, nə vaxt yeyirik, Sayka? Şəkərli xəmirdir. Yəni, hələ bir bunun keyfini çıxardım da. Bəli, şəkərli xəmirdir. Nə qəşəngdir. Bu da yeməlidir üstündəki də, çay içmək üçün. Bəli. Adam, adam heç qıymaz onu dişləyib yeməyə. Bax belə. Bunu siz hazırlamışsınız. Təşəkkürlər. Və buna hədiyyə kimi siz hətta Elmira xanımdan müraciət edə bilərsiniz. Əgər belə hədiyyələr eləmək istəyirsinizsə, yeməli. Həm güldür xanım üçün, həm də ki 8 mart. Başqa var belə formalarda, yoxsa ancaq bu cür 8 mart? Yox, baxır kim necə istəyir. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Deməli, bu nədir? Badam tozundan? Bəli, bəli, bəli. Un, yağdır və şəkər. Bu badam tozu marketlərdə satılır, yoxsa necə? Bəli, bəli. Özünüz də hazırlaya bilərsiniz. Öz ifaları ilə sosial şəbəkələri belə alt üst edən. İndi hazırdır artıq bu. Sayqa, xəbərim var, artıq bunu yemək olur. Çünki balaca bir mini torta da oxuyur. Bəli, şokoladlı. Yəni, tortdan qat, qat və qat və qat çox dadlıdır. Aha, yəni, bu armuda oxşayan. Bəli. Bu şişə armud terrarium adlanır, əziz tamaşaçılar. Gördünüz ki, burada belə bir dairəvi bir yer var və başında bir boşluq var. Hansı ki, oradan hava gəlir, gedir. Tamamilə doğru. Və bunun içinə deməli qum nə dolduracağıq? Torpaq, torf, bir maddə, altın drenaj sistemi yaradacaq. Torf sonalı bitkilərindən kompozisiya hazırlayacaq. Və çox gözəl, dekorativ bir kompozisiya hazırlayacaq. Məsələn, sevgililər günündə ürək eləmişdiymiş qaynar. Elə 8 martda da məncə ürək eləmək olar. Hə, yəni ki, indi zövqə görə də, bəli, kim necə istəyirsə atıb. Mən təşəkkür edirəm sizə, minnətdaram. Sizin də təbii ki, qarşıda bayramınız gəlir, mən sizi təbrik edirəm. Çox sağ olun. Və bütün xanımlara gözəllik arz edirəm. Bəli, bütün xanımlar gözəldirlər zaten və gözəl də qalmağa davam edin. Həmişə gözəl düşünün, gözəlliklər yaradın. Necə ki, xanımlar olan yerdə həqiqətən həmişə gözəlliklər olur. Bəli. Çünki onlar heç nədən çox gözəl bir şey yaratmağa bacarırlar. Mən və orada mus da gətirmişəm. Burada güzgülü qanajlarımız var. Hazırlayıb, yəni siz... Bunun tərkibi şokoladdır, qatlaşdırılmış süddür və təbii boyadır. Jelatindir. Adı güzgülü nə gedir? Bəli, güzgülü qanaj. Qanaj. İlk dəfə də işləyirəm bu arada. Hə. Bunu yəqin ki, bəzəmək üçün istifadə olunur. Bəli, bəli. Onları mustara istifadə edəcəm. Musta gətirmişəm, yəni soyuducudadır. Deməli, bir dəfə xatırladaq, peçenyanın içində nə gedəcək?
Badam unudur, undur birinci, aha, yumurtadır, yağdır, badam unudur, duzdur az miqdarda, aha, vanil. Belə qarışdırırıq. Və sonra nə edəcəyik bunları? Bunların içində zövqə görə nə istəsək, burada gətirmişik şokolad, cim, hər bir şey. Nə istəsək, bəli, dolduracağıq, hazırlayacağıq. Sonra yiyəcəyik, çay içəcəyik. Bəli, bəli. Buyurun o zaman, buyurun, nə istəyirsiniz, başlaya bilərsiniz, hazırlayın. Görün, yəni soyuducuya getmək lazımdır, gedin, götürün. Yəni işinizi görə bilərsiniz. Oldu. Hə, nəyə görə? Çünki bir qulağımız gəlir artıq. Haa, mənim çox bəyəndiyim, çox bəyəndiyim musiqiçilərdir. Çünki zaten müğənninin işi gözəldir. Amma musiqisiz də hərdən alınır, hərdən alınmır. Biz müğənnilərlə yanaşı musiqiçilərimizə böyük dəyər verməliyik. Beləliklə, bu günlərin növbəti özə hansı alətin sahibi gəlir? Kamança. Bəh, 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 bəh. Kamançamız gələnə kimi? Kamançamız gəlsin artıq. Kimdir kamançam? Baloğlan gəlir. Bəli, baloğlan gəlir. Gəl, gəl. Xoş gəlmişsin, baloğlan. Xoş gəlmişsən. Mətbəx ora girməyək də. Orada belə çox bəzi məqamlar var ki, olmaz ora yaxınlaşmaq. Bəli, baloğlana mütləq mikrofon lazımdır. Ona görə də siz studiyaya keçənə kimi mən istəyərdim ki, bax, burada hər an bir şey baş verir. Ona görə xanımlarımıza istəyərdim ki, göstərim. Bu nədir indi gətirdi siz soyuducu? Bu musdur. Bunun tərkibi şokoladdır və qaymaqdır. Bəli, şokoladda maya qatı, bəli, içində də, bəli, o ax şokoladda, bunlar moruqludur. Bu şokoladda deməli nətər edəmişsiniz ki, soyut əritmişsiniz? Bəli, hazırlayırıq, yəni onları şokolad ərinir, sonra krem qaymaq çalınır və onlar qatılır və onlara jelatin qıraqda əridirik, əlavə edirik. Formalara tökürük, qoyuruq, hazır saxlayırıq. Yəni bu hazır formalarda onların içində tökürük? Hazır formalara özümüz tökürük və soyuducu, dondurucu da saxlayırıq. Nə qədər qalmalıdır? Dondurucu da. Yəni ki, belə dondurucu da qalsa bir şey yoxdur, çünki tərkibində bunun yumurtaya olmadığı üçün bunu saxlamaq dondurucu da olur da çoxla. Belə də çıxardan da... Çox gözəl qoxular var, əziz tamaşaçılar burada. Mən artıq dayana bilmirəm. Bu indi nə vaxtda hazır ola bilər? İndi bir... Tez bir zamanda sizin için hazırlayacağım. Tez bir zamanda artık hazır olacağım. Yaxşı. O zaman siz başlayın hazırlıklarınızı görməyə. Hiç tələsməyin, hələ irəlidə vaxtımız var. Birazdan yenə gələcək sizin yanınıza. Əziz Elmirə xanım, biz isə gedək studiyaya, çünki orada bal oğlan var. Bal oğlan. Hə, mən gəldim. İstedadlı bəy qonağımızı yaxından tanıyaq. Sabahınız xeyir olsun. Sabahınız xeyir, mən də salamlayıram hər kəsi. Çox sağ olun. Çərşənbəniz mübarək olsun. Bugün o çərşənbəsi qeyd edirik. Mən də hər kəsin bayramını təbrik edirəm. Qalib Azərbaycan ordusunu, xalqımızı bu gözəl gün münasibəti ilə təbrik edirəm. Baloğlan Qafarov. Bəli. Və öz ifaları ilə sosial şəbəkələri belə alt üst edən. Və bir çıxışına demək olar ki, nə qədər səs toplamışdınız? 10 milyona yaxın. 10 milyona yaxın. Harada? Bəli. Sosial şəbəkədə. My Dream ifamız var idi. Aha. Bu TikTokda 10 milyon yığıb, yoxsa? İnstagramda. TikTokda haradasa 20 milyondan çoxdur. O zaman gəlin ilk olaraq, əziz tamaşaçılar, Baloğlan Qafarovun ifasında gözəl bir ifa dinləyək. Kamançamızın sədaları altında bu çərşənbə səhərini bir az coşduraq. Sonra isə söhbətə başlayacaq. Bəli.
Təşəkkürlər, Baloğlan. Buyur, keçin, əyləşin. Baloğlan bu mahnıydı o 10 milyon olan, yoxsa? Bu My Dream adlanır. Bu musiqi, yəni nə musiqisidir? Gəl mikrofonu ötürək sizə. Bu Alman musiqisidir. Bəstəkarı da Albandır, Yiberalidir, rəhmətə gedib. Elə musiqidən 9 ay sonra rəhmətə gedibdir. Bəstəkarı da elə öz olub. Aha, bu nə vaxt bəstələnmiş bir musiqi? Çoxdanın mahnısıdır yoxsa? Yox, yox. Mahnının adı Ay Gözlərimin İşığı adlanır. İkinci adı da May Dirimdir. Və üçüyü səhv eləmirəmsə 4 il öncə yazılıbdır. Ondan yəni sənin ifanı eşitmədi də o müəllif? Yox. Yox, eşitmədi. Mən ifa eləyəndə haradasa onun rəhmətə getdiyi bir il idi. Öz ifasında da, özü saksafon ifaçısı olub, çox yəni sevilən musiqiçi olubdur. Özündə də çox milyonlardan baxış yığıbdır musiqi. Sən özünü necə kəşf elədin bu mahnını? Musiqini mən çox eşitmişdim. Belə deyək də, bəyənirdim, dinləyirdim. Çox dəhşət dinləyirdim o musiqini. Heç vaxt kamançada ifa eləmək ağlıma belə gəlmirdi. Sən hansı saksofonda eşitmişdin? Bəli, saksofonda ifasını eşitmişdim. Sonra dinləyə-dinləyə fikirləşdim ki, bu musiqini mən kamançada bəlkə yoxlayım. Və restoranlarımızın birində ifanı ilk dəfə elədim. Ondan bir gün sonra da içəri şəhərdə açıq bir tədbir var idi, açıq havada, orada ifa elədim. Və həmin yerdən videolar yayıldı. Restorandan və həmin yerdən videolar yayıldı. Çox bəyənildi. O gün, bu gün musiqi yəni, çox sevildi. Nə ondan gözəl. Sonra da başqa musiqilərimiz oldu, çox sevilən kamançada. İnşallah zamanla... İrəliyən dəqiqələrdə səsləndirəcəyik təbii ki. Edir. Çünki bilirsən nəyə görə, məsələn, bəzi olur da deyirlər ki, elə adamlar, elə qonaqlar dəvət edirsiniz ki, onların məsələn çox qəşəng ifaçılardır, çox qəşəng müğənnilərdir, gözəl səsləri var, məsələn, amma çoxu hər gün bunlar efirdə deyil. Mən də ona sizə bir sirr açım da, biz bunları özümüz axtarırıq. Bəli. Özümüz tapırıq. Məsələn, mən Baloğlanın ifasını eşidəndə bir müddət bundan öncə eşitmişdim. Haradasa bir neçə ay bundan öncə. Elə ağlımda idi. Və mən buradan Şəhriyarı salamlayıram. Sonra Şəhriyarla ki, biz görüşdük. O da kamança çox gözəl ifadır. Bəli, çox gözəl ustaddır. Və ondan sonra yadıma düşdü ki, axı mən bir dənə də gənc oğlan var idi, onu axtarırdım. Axtardım, sonra elə oldu ki, dostlarla yığışmışdıq. Dedim, bəs belə-belə bir dostumuz var. O dedi ki, nə danışsa, onun məndə Instagram səhifəsi var. Və Instagram səhifəsini dedi, hətta nömrəsi var məndə. Və mən dedim ki, həmən o nömrəni mənə tapırsan və elə axşamla, gecə saatlarında 12-di, 1-di, 1-di deyəsən. Gec idi. Hə, gec idi. Dedim, yox, gec də olmuş olsa, zəng eləyim, danışım ki, çünki bu bayram ərəfəsində həqiqətən də gözəl iş göstərənlər, bu sənətlə məşğul olan ki, biz gənclərimizi sizə tanıtmaq istəyirik. Bəli, balıqlarımızda məncə İkilərdir bunlar, yəni Şəhriyar bəydə də var, bizim ustadlarımız, mən buradan efir vasitəsilə salamlayıram, Elnur Əhmədovun Respublikamızın əməkdar artisti və Ağac Əbrail Abbasəliyev Respublikamızın xalq artisti, professor. Təhsil alıram hal-hazırda, Milli Konservatoriyada. Nə gözəl. Bəli, bəli. Buradan da müəllim heyətimizi və dəyərli Siyavuş Kərimini salamlayıram. Bizə çox dəstəkdilər, bizim bütün işlərimizdə mənə böyük təkanı onlar verir, müəllimlərim və rəhbərliyə. Hər birini salamlayıram. Aha, biz də salamlayırıq hər birini. Çox dəyərli sənətkarlarımızdırlar. Və Baloğlan, bu musiqini, məsələn, eşidirsən xaricdən və s. başqa alətlərin ifasına və başlayırsan onu kamançada öyrənməyə. Bax, bu zaman sən onu öz-özünə mi öyrənirsən, yoxsa müəllimlərinə müraciət edirsən ki, mənim üçün bunu hazırlamaqda köməkliyi göstərə bilərsinizmi? Bu proses necə baş verir? Yox, əslində demək olar ki, mən 10 ildə kamançayla məşğulam. Və
Şükür Allah'a ki, müəllimlərim də təsdiq eləyər. Çox məsələlərdə müəllimlərimə müraciət eləyirəm. Bu ifalarda müraciət eləmədiklərim çoxdur, amma məsələn, Respublika müsabiqələr, beynəlxalq müsabiqələr qalibiyəm. Hər birində müəllimlərim dəstək olub, o proqramaların hazırlanması müəllim dəstəyi böyüdür. Mütləq, ustad dəstək olmalıdır. Hər birini onlardan öyrənirəm və muğamımızdır, bizim kökümüz yəni, muğamdır. Yəni, eşitdiyin musiqini rahatlıqla kamançada ifa eləməyi bilirsən. Bəli, əlbəttə ki, yəni, çətinlik çəkdiyimi də sağ olsun müəllimlərim köməkliyi göstərir. Bəzən, canlı nəsə ifa eləyə bilərsən, nə indi? İfa eləyərəm. Ver mənə mikrofonu. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. İndi hazırdır artıq. Bəli. Saygı xəbərim var, artıq bunu yemək olur. Çünki balaca bir mini torta da oluyor. Bəli, şokoladlı yani, da. Torttan qat, qat və qat və qat çox dadlıdır. Aha, yəni bu armuda oxşayan, bəli. Bu şişə armud terrarium adlanır, əziz tamaşaçılar. Gördünüz ki, burada belə bir dairəvi bir yer var və başında bir boşluq var. Bəli, hansı ki, oradan hava gəlir, gedir. Tamamilə doğru. Və bunun içinə deməli qum nə dolduracağıq? Torpaq, torf, yüngül maddə, altın drenaj sistemi yaradacaq. Torf sonralı bitkilərindən kompozisiya hazırlayacaq. Və çox gözəl, dekorativ bir kompozisiya hazırlayacaq. Balaoğlan, əyləşmədən mən çox istəyərdim. İndi ən son hansı xarici mahnını, xarici milləti mahnısını dinləyirsən və onu bəlkə ekskluziv olaraq buradan bir şey edək. Əlbəttə canlı. Hal-hazırda çox dünyəvi musiqilər dinləyirəm əslində. Məsələn? İraq musiqiləri çox dinləyirəm, ərəblər, Hindistan musiqiləri çox dinləyirəm, Avropa musiqiləri də dinləyirəm. Məsələn, birinci ifa elədiyim musiqi Alban musiqisi idi, Albanlara da qulaq asıram. Ən çox son ərəfələrdə İraq musiqilərinə qulaq asıram, çünki çox qəlbə toxunur və alətlə də uyğundur. Elə bizim öz Azərbaycan musiqilərimizi də ifa eləmək olar. Bir dəqiqə. Vax, bir şey. Müğənni deyirsən. Zəhmət olmasa dur ayağa. Bir dənə nə isə bir yerdə ifa eləyir. No, estrada oxuyur, yoxsa? Ərəb mahnısı da oxuyursan. O zaman gəlin, Ərəb mahnısı var idi bu yayda, ötən yayda çox məşhur olan Aşiq Məcnun. Bəlkə onu oxuyaq? Olar. Aha. Aha. Sen mini aşık mecnun, sen mini ahid muğra. Neyin ittidan nedri, heddidiyete buğa. Büklüm nəfəs kunu sir bəsə qəşində Məcnun anifik, məcnun əl-afur Əbur həddi şaq, vəhdir əli əbur Qəlbimə yasə, qərək bəsirtə Bədik gəl qərəklə, bəsirt vədəkdə Sən min aşıq məcnun, sən min vahid muğra Meyn ittidan nedri, həddi diyətə buğa
Sensizdir aşık Mecnun, sensiz yaralı meşhur. Mehbetin Tanrı'dan hediye yara. Bravo! Bravo! Buyur, el. Geçen. Görürsün, iki saat, iki dəqiqənin içində. İndi bunu da hazırlayarsınız. Bu mahnını. Çok güzel musiqidir. Çok, eşitmişəm, çok güzeldir. Eşitmişəm, ama yani ilk idi de. Böyle, hiç mertesiz. Her şey ilk olur da zaten. Çok güzel musiqidir. İnşallah ki, yəqin ki bu repertuarımıza. Mütləq repertuarına, mütləq buna əlavə elə. Bu, mənə çok büyük uğur kazandıran bir mahnı oldu. Ötən yay, mən bunu Fərhad Rəhimli ilə dostumuz. Biz hazırladık. Mən ilk dinlədim mahnı, çok hoşuma geldi ve hemen yazdım bir iki sətrini Azerbaycan dilinde istedim ki ifa edeyim. Yani hem Ərəb hem Azerbaycanca ve Semini Aşık Məcnun, onun Azerbaycan dedim görürsen ne yazın bunu Aşık Məcnun diye dedim sensizdir Aşık Məcnun, sensiz yaralı məşuq. Ve tez gönderdim Fərhada. Dedim Fərhad, böyle bir qəşəng mahnı tapmışam. Ama istedim ki, ancaq ərəbcə oxumayım da, Azərbaycanca da oxuyayım ki, qoy bizim dinləyicimiz də, tamaşaçımız da bu mahnı çünkü çok sevdir, dünya trendindeydi. Qoy bizden de nəsə anlasınlar. Sən ərəb dilini bilirsən də? Yox, bilmirəm. Ərəbcə bilmirəm. Sadəcə çox dinleyip düzgün tələffüz edirəm, ona görə. Ve o da tamamladı, gönderdi çok kaşeye. Ben de biraz redakta elədim, bazı yerlerini değiştirdim özümü uygun. İfa elədim. Mahnu Türkiye'de, İraq'da, bilirsiniz ki bu Aşık Məcnun yeni versiyası İraq'da çıkmıştı. İndi dediniz, eşitmişim sinifada. İndi yadım. Çok popülerlaşdı həqiqətən də. Ve dediğim kimi, nəinki Azərbaycanda, yəni İraqda, Ərəb ölkələrində, Türkiyədə, çünki şərhlər mənə gəlməyə başladı və hər paylaşdığım, məsələn, TikTok'da bu mahnını hər dəfə yenidən trendə düşür, trendə düşür, trendə düşür və 1 milyon, 2 milyon, 1 milyon, yarım, yarım milyon və s. hər videoda baxışları var və çox yüksək reyting gətirdi. Ondan sonra bu mahnıya artıq Türk dilinde yok idi bu mahnı, ama Türkiye'de çok meşhurlaşmış diye Türkçe aktarırdılar. Mənim mahnım çıxırdı onların qabağına ve Azerbaycanca dinleyirdiler, çok beğenmişdiler. Başka ifaçıların da ifasını değişmiyorum. Demek ki sözler size məxsusuymuş. Bəli, bəli, bu mahnın sözleri mənə ve Fərhad Rəhimliyə məxsusdur. İstedat, hakikaten istedat. Aha, Fərhadla başka bir mahnı da biz işlemişik, ondan sonra gəl, gəlin ol. Allah Taala istidadı olan bir kəsə naxış qoyub da onu vasitəçi eləyib ki bu məsələn verilişdə o mahnının bir elə bir doğulması deməkdir. Artı onun beyninə hansısa bir yolla gəlməlidir. Bu da Allahın bir imtihanıdır. Bu da bir Allahın bir bəxşişidir ki o uşaq məsələn də görürəm ki çox çalışqandır. Mən uğurlar arzulayıram. Çox sağ olun. Allah çox istedadlıdır. Bəli, bəli. Mən istedadlı uşaqları çox sevirəm. Mənim elə o yaşda nəvəm də var. İnstitut travmatoloqdur. O da 3-cü kursda oxuyur. Allah saxlasın. Çalışqan uşaqları mən həqiqətən də həmişə varlığımla elə bir ki onlara dəstək olmağa çalışıram. Dəstək olan insanları da alqışlayıram. Bəli, təşəkkür edirik. Balıqla neçə yaşınız var? Elə yaşdan söhbət düşmüşük görək. 22 yaşım var. 22 yaşın var. 22 yaş 2002'də. 2001. O dönemde artık 2001. Ha, 22. Belə deyək, papaq atmaq vesaire dəbdə qalmışdı. Yoxsa artık... Var idi, ha, var idi. Mən yadıma gəlir ki, biz düzdür, mən Şamaxıdlı olsam da Bakıda böyümüşəm. Ama Şamaxıya çok bağlı olmuşam da gedmişəm, gəlmişəm. Allah ilə nəzər rəhmət etsin. Babam, nənəm sağ idi. O dönemlerde onlarda çok olurdum. Bu Novruz ərəfəsinə gedirdin ora, tətillər olanda. Baxın, Şamaxıya özel hansı adetler var ki, onları bizlə paylaşa bilərsən? Orada necə qarşılayırlar? Çünki hər bölgədə mən bildiyim qədərilə bu Novruz biraz fərqlilik var, hə. Fərqlilik o dərəcədə mən tam bilmərəm, amma yəni papaq atmadı, qapı pusmadı, belə şeylər yəni var idi. Ocağdakı öz yerində. Aha, kapılar pusurdun sən də uşaqlarına qoşulub. Yox. Etiraf edirəm pusluğumu kapını. Yox, yox, həqiqətən yox, amma papaq atmışam bəli. Buradan efir vasitəsi də boynumu alıram. Boynumu alıram, orada nə var ki o milli adət. Mən o qədər papaq atırdım ki, o qədər. Hətta bizim məhləni qoyurdum, gedirdim. Hətta Bakıda da eləmişəm. Başqa-başqa məhlələrə də. Bakıda da etmişik bunu, yəni biz qaldığımız ərazidə düzdü, papa biraz o şeylere koymurdu, biraz sıxırdı bizi, ama sağ olsun deyəcək efirinə ki, mən orada istəyir, ama... Bizim atanızı da salamlayırım. Mənim da... Bugün çərşənbə axşamıdır ve onun da bayramını ve bütün ailənizi
bayramını təbrik edirəm. Onlar da təbrik edirlər. Papam da sənətkardır. Asif Zeynal adına texnikomda, musiqi məktəbində çalışır hal-hazırda. O hansı sahə üzrədir? Harry ifaçısıdır. Ay, nə gözəl. Salamlarım onda, bayram bəri. Musiqiçilər arasında çox tanınır. Yəni, demək olar ki, 30 ildən çoxdur, 35 ildir bu sənətdədir. Elə mən də evladı olaraq. Adı necədir? Bədəl Qafarov. Bədəl müəllim, bayramımız mübarək. Bəli. Neçə uşaqsız ailədə? 4 uşağıq, 2 bacı, 2 qardaş. Aha. Qardaşım da, demək olar ki, bütün ailə üzvləri, uşaqlar hamısı musiqiçidir. Musiqiçidir, hə. Onlar hansı ailədlə məşğuldurlar? Bacılar biri fortepianodadır, biri rəssamlıqdadır. Qardaşım məsələn xanəndəlik qurtardı. Nə gözəl. Sadəcə davam elətdirmədi, əsgərlikdən gəldi başqa bir sahəsi üzrə. İndi həvəsi yoxdur, yoxsa necə? Məsələn, bərabər siz ikiniz duet şəklində də ifalar eləyə bilərsiniz. Məncə maraqla çox təklif edirəm. Qəbul eləmir. Təşriflərimi rədd edirəm. Görünür. Olur da. Yəni, hər həqiqətən istedadı olan adam da... Amma çox istedadlıdır. Həddinə artıq istedadlı. Qardaşım da deyə demirəm, neçə dəfə Respublika müsabiqələr qalibi olubdur. Amma heyif ki, əsgərlikdən sonra davam etmədi. Gələcək bunların xəmri musiqi ilə yox. Amma mən çox istəyərəm ki, olsun. Çox istəyərəm ki, olsun həqiqətən. Buradan qardaşın adı nədir? Qafarov Hüseyin. Səndən balacadır, yoxsa? Böyüdür, mən evin ən balacasıyam. Buradan Hüseyin bəyə mesaj göndəririk ki, qardaşınıza bir... Sənətə qayıtsın. Mən çox istəyərdim ki, həm sənətə qayıdın, həm bir-birinizə dəstək olun. Demir ki, gedin profesional şəkildə məşğul olun, davam edin. Heç olmasa bir mahnında, məsələn, bir duet eləyin, bir klip çəkdirin, paylaşın, qoy cəmat görsün ki, belə istedadlı insanlar var Azərbaycanda. Bəli, və qeyd eləmək istəyirəm ki, Balolan, zəhmət olmasa gəl bura, gözəl bir ifa ilə davam eləyək. Təşəkkürlər, təşəkkürlər. Amma birazdan, əziz tamaşaçılar, mən kəmançada canlı-canlı ifa etmə cəhdi göstərəcəm. Daha doğrusu, öyrənmə cəhdi deyim. Birazdan mütləq mənə bir ki... Elə yox, bunu belə tuturlar, belə. Hə, heç bilmirəm. Hava olsun, başlayaq o zaman. Buyur. Mən şox. Gidək mətbəxə. Görün, mən onu bacarım. Gidək mətbəxə.
Sən deməli kamançıda ifa eləmişdin də, hə Sayda? Bəli canım. Məni şoka saldın. Amma sən bundan qabaq. Sən axı deyirsən, kamança ifaçısıydın də, hə? Müəllimin səni cəzalandırmışdı və sən ondan sonra... Neçə yaşın var idi? Nə bilim, neçə yaşın? 9, 10, 11... Mən də deyirəm, kamançanı götürən kimi ifa elədi. Şoka düşdüm ki, bu nətər ola bilər də yəni. Biz buradayıq, biz hazırlaşırıq. Və Elmira xanım, Elmira xanım. Sizi çox yalnız qoymadıq burada. Xeyr. Məncə yox. Hazırlayıb donuq soyuducuya qoymuşam. Nələrsə gedir. Hazırlayıb artıq soyuducuya qoymuşam. Qoymuşam ki, çünki bunlar əriyən bir şey. Ay, bu xəmirdən elə qəşəng qoxu gəlir, elə qəşəng. Hər bura gələndə hayıl mayıl oluram yəni. Dayana bilmirəm. Götürüb belə dişləyib yiyəcəm bu dəqiqə onu. Çox qəşəng qoxu gəlir. Bu gözəl qoxunu qatan nədir ki buna? Ona bax hələ, gör nə gözəldir. Təmiz kərəyağı hazırladığımız üçün. Aha, təkcə kərəyağın qoxusu deyil, amma burada çox qəşəng bir şey. Vanil, yəni. Hə, gör nə gözəllərdir. Çox qəşəngdir, həqiqətən də, çox qəşəngdir. Bu, bəyax deməli, dondurduğunuz o muzu qoyursunuz bu peçenyanın üstünə hazırladığınız. Qoya da bilərik, qoymaya da bilərik. Baxır, indi zövqədə kimi olacaq. Amma qoyandır daha gözəl. İndi bunların için sonra güzəldir. Onlar dolduracaq. Bu, indi nə vaxt yemək olacaq? Hazırlayın, buyurun. İndi hazırdır artıq bu. Saygı xəbərim var, artıq bunu yemək olur. Bəli, yiyə bilərsiniz. Burada balaca ürəklər də var. Onları tartların üstünə qoyacaq, inşallah. Baxın, əla. Bu, ürəklərin altındakı nə peçeniyyədir yoxsa? Bəli, bən. İndi mən gedim balaca bir özümə qaşıq və ya çəngəl götürüm. Çünki mən onların dadına baxmaq istəyirəm. Bayaqdan oradan gələn o gözəl qoxular məni bir təhər elədi. İndi görək. Bu gözəl qoxunun nəticəsi, dadı necədir? Mən sizə deyəcəm, deməli belə. Bunu elə sadəcə qaşıqla yemək olacaq, yoxsa mütləq bir az... Bəli, boşalıb, yəni bəli, yumuşalıb artıq. Və qoy götürün bunu. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Çünki balaca bir mini torta da oxuyur. Bəli, şokoladlı da. Yəni, tortdan qat-qat və qat-qat çox dadlıdır. Yəni, bu armuda oxşayan, bu şişə armud terrarium adlanır, əziz tamaşaçılar. Gördünüz ki, burada belə bir dairəvi bir yer var və başında bir boşluq var. Hansı ki, oradan hava gəlir, gedir. Tamamilə doğrudur. Və bunun içinə deməli, qum nə dolduracaq? Torpaq? Torf, yüngül maddə, altın drenaj sistemi yaradacaq. Torf sonalı bitkilərindən kompozisiya hazırlayacaq. Və çox gözəl, dekorativ bir kompozisiya hazırlayacaq. İndi sizə içini də göstərəcəm, əziz tamaşaçılar. Necə görünür bu içi, baxın. İçində nədir bunun? Onu necə qatmışsınız? Onun içində qarağatdır. Necə qatmışsınız ki onu? Hazırlayandır, bir az tökürsünüz. Bəli, bəli, hazırlayıq. Bir az tökürük, sonra qarağatını, içinin biskvitini, sonra yenidən muz. Bunlar bir az sürüşür. Çox ləzzətlidir. Əlinizə sağlıq, çox qəşəngdir. Buyurun, nuş olsun. Deməli, biskvit. Bu biskvit ayrıca hazırlayırsınız, elə deyilmi? Bəli. Baxın, peçenyan deməli, peçenya və bu ayrıdır. Peçenyanı ayrı hazırlayırsınız belə bir xəmirdən. Bəli, bəli. İçində biskviti də var. Aha. Biskviti üçün nə lazımdır? Biskvit üçün bizə lazımdır yumurta. O, elə bil ki, yumurtadır, yağdır, pesokdur, bir yerdə çalınır. Və un əlavə olunur vanildən qabartmayla. Qabartma tozu ilə. Səhqə mütləq dadına baxmalısın. Xoş gəlmişsiniz, sabahınız xeyr olsun. Əlini təqdim eləmək istəyirəm. Xoş gəlmişsiniz. Əli, deməli, sabahın xeyr öncə, təbii ki. Burada bizim şiriniyyatımız hazırlanır. O tərəfdə də sən neysə... Səhqə gəl. Mütləq dadına baxmalısın. Mən heç bir restoranda bu qədər dadlı, ləzzətli belə bir şiriniyyat yeməmişəm, yəni. Çox qəşəm. Sözün yarım çox olur. Sən də nə hazırlayacaqsan sən, nə iş görəcəksənsə, o tərəfdə sənə verəcək. Sizin zövqünüzü görə, istəsəz qoz əlavə eləyə bilərik ora, çərəzlərdən. İstəsəz moruq.
Cemil. Çox ləzzətlidir həqiqətən də və mən istəyərdim ki, bir daha kamera mənim əlimdə gördünüz. Bax, bu necə adlanır? Muz, o qarağatlı muzdur. Qarağatlı muz deyək, aha. Çünki balaca bir mini torta da oxuyur. Bəli, şokoladlı yəni, da. Yəni, tortdan qat-qat və qat-bə-qat çox dadlıdır. Yəni, mən bu, yoxsa tort desəz, təbii ki, bu muzu seçərəm. Baxın, gördüyünüz kimi altda biskvitdir, ortada qarağatlı cəmdir və üstündəki artıq muzla örtülüb, üstündə də artıq bəzək bu cür vurulub. Fariz, və daha bir qonağımız var. Mən getdim, əlini gətirdim. Tamaşaçılarımız, bizə əvvəldən baxan tamaşaçılarımız bilir, bir dəfə olub. Xoş gəldin, Əli. Xoş gəldin. Necəsən? Sizə, yaxşıyam, yaxşı olun. Biraz özünü yaxşı hiss eləmirdin. Özünə gəldin mi? Bəli, bəli. Hər şey qaydasında. Hər şey əla. Elə isə, deməli, burada bizim şirniyyatlarımız hazırlanır. Sən isə o tərəfdə artıq öz, belə deyək də, özünə görə nə istəyirsən, onu hazırlayacaqsan, tamam mı? Yenə yeyirsən, yenə yeyirsən. Saygı, nə çox yeyirsən? Lərzətlidir, çox lərzətlidir. Baxım, görüm nə yeyirsən, baxım. Baxaq hələ. Elmira xanım, bəli, buyurun. İndi siz bunu balaca hazırlamışsınız da, bunu adi tort ölçüsündə böyük eləmək olur. Onları indi bunların üzərinə qoyacaq, yerləşdirəcək. Siz nə soruşmaq istəyirəm? Bu, yəni bu böyük cür, amma tort kimi eləmək olur. Bəli, bəli, bəli. Aynən qəşəng. Onun, bunların ümumiyyətlə qiyməti və s. necə başa gəlir? Baxır, onun yəni hesablayırıq da. Şokolad indi hansısa? Bahalı şokoladdırsa, qaymaq bahalı qaymaqdırsa, biraz baha başa gəlir. Yox, biraz ucuzdur. Təbii ki, hamımız bahaldan istifadə etmirik. Biraz ucuzlar olanda biraz ucuz olur. Aha, məsələn, hansı aralıqda bunları əldə eləmək mümkün olar? Sifariş versəyin, tamaşaçılarınız istəyəcək və siz nə əlaqə saxlayacaq? Haçan istəsələr, yəni ki, münasib vaxtlarda hər bir şey vaxtı. Haçan istəsələr... Qiymətli soruşam bir neçəyə. Ha, qiymət. Əsas məsələ qiymətdir, haçan vaxtı. Olur 8 manat, 5 manat, 10 manat. Bu ölçüdə 8 manat, 10 manat arası dəyişir. 12 manat arası dəyişir. Bu ölçüdə? Bəli. Aha, bir ədədi, yəni 8 manat, 10 manat arasında dəyişir. Amma çox dadlıdır həqiqətən də. Əziz tamaşaçılar, mütləq sifariş eləyin. Ləzzətindən doymaq olmur. Bə, Əli, sən nə hazırlayacaqsan? Biz bugün təbii ki, çərşənbə axşamına əsasən xüsusi olaraq paxlava saxta hazırlayacaq, paxlama görünümündə olan. Yəni, çərşənbə axşamında bildiyimiz kimi hamı qonaqlarla bir yerdə, ailəsi ilə bir yerdə bayram süfrəsində əyləşir. Biz də bayram süfrəsinin gözəlliyini daha da artırmaq üçün bayrama özəl, öz görünüşü ilə də, öz dadı ilə də qonaqları heyran eləyəcək bir salat düzələcəyik. Tamam. Paxlava salatı. Bəli. Çərşənbə, yəni o çərşənbəsində süfrənizdə paxlava salatı olmağını istəyirsinizsə, bizə baxın. Nələr gedəcək salatımıza? İçərisi çox sadədir. Toyuğun döşətinə istifadə olunur, kökünə istifadə olunur, yumurtadır, kartofdur. Bunlarla bitir. Bir də mayonez. Onları nə edirik? Doğruyuruq yoxsa rəndəliyirik? Rəndəliyirik. Rəndəliyirik. Bu mənə biraz, belə deyək də, hansı salat? Mimoza salatı xatırladır. Bəli. O cür olacaq. Əsasən o görünüşüdür, yəni orada əsas. Yəni laybalay üstündə mayonezlə qatlanacaq. Elə olacaq. Laybalay da ola bilər, qarışıq da ola bilər. İndi siz necə eləyəcəksiniz? Mən qarışıq şəkildə eləyəcəm. Yaxşı, o zaman... Mənə maraqlıdır, bilsən nə maraqlıdır. Elmir xanım, sizə əli mani olmayacaq ki? Xeyr, mən indi buranı biraz çəkərəm. Təmizləyəcək. Sən iki yerə bölün, bu hissə və o hissə, siz özünü işləyirsiniz. Elə isə bu mətbəx sizin hər ikinizə aiddir. Biz isə növbətə bir Rufan bəyə dəvət eləmək istəyirəm. Rufan bəy gəlsin. Bəs kimdir Rufan bəy? Gəlin, bu haqda biraz danışaq. Rufan bəy bu günlərdə... Deməli, Rufan bəyin çalışdığı məkana getdim. Mənlə xəyalə. Buradan xəyaləni salamlayıram. Bizim verilişimizin redaktoru. Bəli, bizim verilişimizin redaktoru. Döyünən ürəyi. Və xəyalə ilə birlikdə biz getdik belə deyə, Rufan bəyin yanına və orada o gözəllikləri çəkdik. Elə isə, belə deyək, xəyalənin sujetini sizə təqdim edirik. Sujetdən sonra isə Rufan bəyin özü ilə söhbətə davam edəcək. Bəli, xüsusən də bitkilərə marağı kimin varsa mütləq bu sujeti izləyin, çünki çox faydalı məlumatlar var. Bəli.
Zirə Gülçülük Mərkəzindəyik. Yanımda bitki mütəxəssisi Rıfan bəy var. O bizim ot çərşənbəsində efirimizin qonağıdır. Gəlmişik elə buradakı bitkilərin bizə verdiyi şans, faydalardan özü bəhs eləsin və biz də buradakı gözəlliklərlə yaxından tanış olaq. Salam, xoş gördük. Bayramınız mübarək olsun. Bayram əhval-ruhiyyəsizdir Zirə Gülçülükdə. Həm bu gün çərşənbədir, eyni zamanda da yaz dövrü gəlir. Yaz dövründə bitkilərin əkin vaxtıdır və hal-hazırda sizə pelargonium təqdim edirəm. Ətirşahın bir növüdür. Əvvəllər bunu həm evdə saxlayarlar, həm bayırda saxlayarlar. İndi bu günləri bayırda saxlayırlar və bütün parkları bundan əkirik. Eyni zamanda həyatyanı sahənizi bu gözəl bitkilərlə bəzəmək olar. Amma evdə saxlamanın faydası odur ki, bu bitki zərərli maddələri məhv eləyir. Mən bunu kök sistemini sizə təqdim edirəm. Biz bunları yalnız yüngül maddədə əkirik, tofdə əkirik ki, bitkilər tez formalaşsın. 11 rəhdə hal-hazırda istehsal edirik və rəhlərinin sayını da artırırıq. Apşeron yarımadası bildiyiniz kimi küləkli şəhər olduğuna görə ən davamlı bitkilərdən də biri sayılır. 8 rejüsü kompleksində pelargon istehsal edəmirik, kreativ ev bitkilərimiz var və 300-ə yaxın çeşid növ bitki istehsal edirik və hər birindən çalışırım sizi tanış edirəm. Bağlarda rəng qatmaq üçün tək yaşıllıqdan istifadə eləmirik. Eyni zamanda qamma qatır. Sarı, qırmızı və digər rənglərdə istifadə edəndə insanın gözü yorulmur. Viberium tinus deyilən bir bitkidir. El arasında buna kalina deyirlər və qartopu deyilən bir bitkidir. Həm şaxtəm davamlıdır, həm istiyə davamlıdır. Hal-hazırda dəfnə ağacı sizə təqdim edirəm. Elm adı Lavrovi list. Ümumiyyətlə bütün bitkilər elm adı latıncadır. Həm faydalı bitkilərdən biri sayılır, həm ədliyyatda istifadə olunur. İnanclara görə bunu yandırırlar. Nəzər kimi göz qaytaran bitkilərdən də biri sayılır. Özəlliyi ondan ibarətdir ki, bu bitki epilovi yağdan ibarət olduğuna görə havada ionla birləşir, 24 saat havanı təmizləyir. Həm də bağlarınızda istifadə etmək məsləhətdir ki, həm ilan qovucu sayılır, həm də ağza qanadı. Zərərvericilər bundan uzaq durur hər zaman. Adətən yaz payız dövründə bitkilər əkilər, amma bir məhsul dipçəkdədirsə, fəsildən asılı olmayaraq istədiyiniz zaman əkə bilərsiniz yerə. Sadəcə olaraq yayın cıramasında günüz vaxtı əkmək olmaz, çünki günüz vaxtı torpaq isti olur. Əkəndə çöllər stres yaşayır. Dəfnə ağacı dediyimiz bitkinin yarpağını qırıb onu cibinizə qoysanız, inanclara görə pul gətirər. Bu qaydada cibinizə yerləşdirirsiniz və inanclara görə pulu daha da çox eləyir. Eşidirsiniz əziz tamaşaçılar, həm göz nəzərdən uzaq tutur, həm də bizə pul gətirir. O zaman biz də cibimizə qoyaq bu yarpağı, görək nə olur. Bunlar hamısı gördüyünüz burada pelargonium zonalinidir. Sadəcə olaraq hələ formalaşır, butonu var, gül açmağa doğru gedir. Bitkinin üzərində gülü köhnəlirsə, onu mütləq dərəcədə bu qaydada qoparmalısınız ki, cüzü kök sistemi bu növbəti gülə versin. Əgər bunu qoparmazsanız, bu gül formalaşmaqda əziyyət çəkir. Beləliklə, sujeti izlədik və belə deyək, bu sujetimizin qəhrəmanı Rufan bəydir. Bitki üzrə mütəxəssis. İndi onun işləri orada həddindən artıq çoxdur, amma elə ümumiləşmiş bir formada deyəndə ki, Rufan bəy, sizi necə təqdim edək? Bitki üzrə mütəxəssis, bu qədər yetər. Elə isə studiyamızın qonağı Rufan bəydir. Buyurun, Rufan bəy. Sabahınız xeyir olsun. Xeyir olsun. Xoş gəlmişsiniz. Gəlin. Bayramınız mübarək olsun. Bugün çərşənbədir. Sizin də bayramınız mübarək olsun. Dəvətinizə görə. Hə, Rufan bəy də mahnı istəməyəcəyimizə görə məncə artıq yerimizi seçə bilərik. Gəlin, əyləşin. Rufan bəy də mahnı istəməyə gərək yox ki, o onsuz da o bitkilərlə, o güllər, o çiçəklərlə necə gözəlliklər yaradır. Əli dolu gəlib bura, əziz tamaşaçılar. Baxın, burada gördüyünüz kimi balaca-balaca bitkilər var. Bunlar ev bitkiləridir. Bəli, bir mənalı sukulent növləridir. Dekorativ ev bitkiləri sayılır. İndi biz bundan terrarium düzəldəcəyik. Novruz əlaməti olaraq bir gözəl dekor olaraq bəzəmək olar və onların hər biri də bu şüşənin içində formalaşa bilər, yaşaya da bilər. Aha, yəni bu armuda oxşayan. Bəli. Bu şüşə armud terrarium adlanır, əziz tamaşaçılar. Gördünüz kimi burada belə bir dairəvi bir yer var və başında bir boşluq var. Bəli, hansı ki, oradan hava gəlir, gedir. Tamamilə doğru. Və bunun içinə deməli qum nə dolduracağıq? Torpaq, torf, torf, yüngül maddə, altın drenaj sistemi yaradacağıq. Torf sonra o bitkilərinə kompozisiya hazırlayacaq. Və çox gözəl dekorativ bir kompozisiya hazırlayacaq. Hansı ki, hər birimizin evində bu kompozisiyanı qoyduqda çox gözəl bir mənzərə yaranmış olacaq. Bunun bəli. İçində gözəl bir təbiət ortamı yaradacaq. Tamam, bəli, mən qeyd edeyim ki, artıq sujetdən də bəlli oldu və onu da əlavə edeyim ki, sujetimiz iki hissədən ibarətdir. Bir hissəsində sonra təqdim olunacaq söhbətimizin əsnasında. Hələlik isə orada biz bu cür gözəlliklər gördük. Və hətta artıq deyəndə dedi ki, amma hələ o bəzi şeylər vardı ki, hələ biz onları görmədik. Bəli, tamam, o ən çox alınan çiçəklər filan bunlarla əlaqədar birazdan olacaq sujetimiz. İndi isə mən çox istəyərdim ki, ən maraqlı hissəsi bilsə nədir, Fariz? Ən maraqlı hissəsi odur ki, deməli, bürclərə görə güllər var.
Otaqda hansı olar, hansı olmaz. Məsələn, yaşlı olan evdə, otaqda yatırsa, əgər o yataq otağında, hansı gül olmaz, hansı dipçək gülləri olar. Və yaxud da körpü uşaqlarda hansı olar, hansı olmaz. Çox maraqlıdır. Bu arada siz qeyd elədiniz, ananızın doğum günü idi. Mən xanımlar xanımını təbrik eləmək istəyirəm bir daha və sizə sualım var ki, xanımlar xanımı, sizin doğum gününüzü təbrik edirik və mən bilirəm ki, özə ki, sizə deyim, hər gün səhər gözəl xanım bizim proqramımıza baxır. Və, adı nədir ananızın? Xanımları xanım anadır. Bəli, xanım anadır. Ay, gözəl, xanım anadır, xanımlar. Xanım eləyirik buradan, əllərinizdən öpürük, sabahlarınız xeyirli uğurlu olsun. Məncə biz nə açılırsa 100% xeyirli uğurlu olacaq. Ona görə bizi izləməyə davam edin, Allah sizin canınızı sağ eləsin. Və ona görə də sualım istədik ki, onun yataq otağında hansısa bitki gül var mı? Bəli, bəli, var. Nə var, hansı gül var, bilirsiniz? Belə ətirşah var onun otağında. Çox faydalı bitkidir bu arada deyim, ətirşah zərli maddələri məhv eləyəndə, əvvəllər də köhnə nəsil həmişə ətirşahı evdə saxlayadı. İndi düzdür, son vaxtlar meyli artır cavan nəsillərin, amma ətirşah çox faydalı, əsl ətirşahdan necə söhbət gedirsə və eyni zamanda müalicəvi sayılır. Necə gözəl bir şeylər danışdınız. Bəli, sansevieria çox faydalı bitkidir. Allergiyası var, özü bir dəqiqə uşaqlarımız. Allergiyan qarşısına alan, eyni zamanda hətta o qədər faydalıdır. Həm yataq otağında qoya bilər, hər yerə qoya, qaranlıqda da qalır. Ümumiyyətlə, bizdən belə deyək. Yəni, işıq ehtiyac yoxdur. Tamam, doğrudur. Əgər evinizdə bitki yoxsa, nədənsə başlamazsınız, elə birinci sansevieriyadan başlamalısınız. Çünki suya sevər, qaranlıqda da qalır. Yorucu deyil bir mənalı. Allergiyan qarşısına alır, zərərli maddələr məhv eləyir, müsbət enerji bəxş eləyir və bürsələrə görə bütün bürsələr düşərli sayılır. Yaxşı, onun baxımı necədir? Yəni, yorucu deyil, suyunu az verirsiniz, az miqdarda suya meyillidir. Yəni, su az miqdarda. Bir şey var ki, biz burada, belə deyim, əgər bitkinin yarpağı qalındırsa, deməli, tərkibi sudan ibarətdir. Aloyadır, sansevier və orxideyanın özü də. Bəli. Yəni, suyu az sevər. O bitki yorucu bitki sayılmır. Elə bitki var həssas bitkidir, elə bitki var həssas deyil. Sansevieriyada əsas allergiya asma xəstəliyində qarşısını alır, bu arada deyim. Xüsusi tərkibi efil yağdan olduğuna görə havada ionla birləşir, 24 saat filtr rol oynayır. Hətta yataq otağında bir mənalı qoylası bitkilərdən biri sayılır. Çünki mən bundan sonra həmin bitkini sevməyə başlayacağım. Bitkilər həqiqətən də saxlanıb çalışacağam. Bəli, otaqda saxlayım. Aha. Məsələn, mənim elə bir ki, ailə üzvlərimin birinin əlində birdən bir elə bir ki, qaralma əmələ gəldi. Heç nə üzü gözü də bilinmirdi. Məsələn, çiban olur ki, yumru bir ucu olur da. Bunu heç nə yox idi. Məsələn, apteka gedəndik dərman alıb. Orada aptek işçisi dedi ki, belə bir yarpaqlı gül var. Onu əzib... Aloya yəqin ki, çox kimi. Yox, aloya deyildi. Aloya bənzər bir şeydir. Mən artıq o güldən bir neçə ədəd əkmişəm evdə. Aha, maşallah. Qulluq eləyirəm. Enni yarpaqdır. Enni yarpaqdır. Ha, onda kalanxoyadır çox kimi ki, dekorativ kalanxoya həm qarmalitin qarşıdır, həm də eyni zamanda yaralarda səpkilərin qarşısına alandı. Bir gecədə inanırsız yox oldu. Biz elə o qədər qorxmuşduq ki, dedi ki, bu artıq qangreni formasında bir şey idi. Elə çox qorxduq. Onu verdi bizi, sonra mən onu şitirdən artıq artırmışam. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Proqramımızın baş sponsoru SAP. İllərin dadı, süfrələrin bəzəyi olan Doktorska, qavyaj kalbasalar, gəncə doğğası, pəhriz kəsmiyi cürbəcür olan sab ət və süd məhsulları, halal məhsullar istehsalçısıdır. Belə ki, sabın bir döymə sucuğu da var. Onu bir dəfə dadan, yenə dadmaq istəyəcək. Hələ camış qatığı, əsl manqalların şahı olan kalbaslıq sosislərin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya, unikal reseptura, və keyfiyyətə daimi nəzarət prinsiplərini əsas götürərək hazırlanır. SAP illərdir, yalnız halal məhsulları istehsal edir. Təşəkkürlər, SAP. Öskürən qarşısı alır, qarmaliti zərərləşdirəndir və hətta buruna... O öskürək üçün necə istifadə edilir onu? Öskürək üçün onun şirəsini qatırlar, bir balaza bala qatsız, aşqarını sərsəz istifadə edirsiniz, tam olaraq zərərləşdirir. Bəli, onun adı kalanxoyadır, təbiətdə kalanxoya növləri çoxdur, bir də kalanxoya gül açan, o gül açanla onu səhv salırlar. Ətirşahın da geran var biri, bir də var əsl ətirşah.
Ətir şahı hansı ki dəmləmə yolla istifadə edilmək yerana olmaz. Düzdür, funksiyaları eynidir, havanı təmizləyir, nüsbət enerji bəxş edir, amma biri hər bir bitkinin dekorativ növü də var, təbii növü də var. Ona görə təbii növlər də daha malicəvi sayılır. Biz bayaq çox sevdiyim bir güldən danışdıq, bitkidən danışdıq. Daha doğrusu siz onun adını çəkdiniz. Mən istəyərdim ki, o haqda danışaq daha ətraflı, çünki bilirəm ki, o gülün həvəskarları, sevənləri çoxdur. Aha, bəli. Söhbət mənim çox sevdiyim orxideyadan gedir. İstəyirəm ki, onun sirlərini, onu necə baxmaq lazımdır və s. Onun sirləri haqqında mən sizə deyim, həm sizin üçün, həm də tamaşaçılarımız üçün maraqlıdır. Çünki Rufan bəy orada o qədər ətraflı göstərərək, bir-bir göstərərək o qədər ətraflı danışdı ki, mən elə gəlir ki, və digər güllər haqqında da danışıldı, mən elə gəlir ki, sujetimizə baxaq, ondan sonra davam edək. Yəni, orada nə deyilməyibsə, onları əlavə edək. Xanımların bayramı gəlir 8 mart. Bəylərimiz gül çiçəyi alır. Gülün şahı təbii ki, qızıl güldür, amma son zamanlar bir gül onu keçib. Ən çox bəylərimiz hansı gül alır? Bu gözəl bitkidir, orxideyadır. Bütün bitkilər adi qablarda əkilirsə, orxideya nadir bitkidir ki, bu şəffaf qabda əkilir. Əgər kökü tam başqa bir qabda əkilsə, tələfonlar. Orxideyanın 42 növü var. Bu növün adı Phalaenopsis-dir. Elə növlər var. Ümumiyyətlə əkilmir, hava köklərindən ibarətdir. O da eksklüziv növdür. Zəfər gülümüz, xarı bülbül də orxideya ailəsinə aiddir. Yunan dilində qaş deməkdir. Dağlıq zonasını sevir. Relifi sevən bitkidir. Bu multiflora növüdür. Boyları qısa olur və bu heç vaxt o boyda gül olmur. Ən çox müsbət enerji bəxş edən bitkilərdən biri sayılır. Diqqətlə baxsaz, içində quş görə bilərsiniz. Qanətləridir. Bəli, bəli. Orxideya bir növü də vandadır. Bu eksklüziv növ nədən ibarətdir? Gördüyünüz kimi xüsusi vazan içindədir. Şampanı deyirlər. Kök sistemini sizə təqdim edirəm. Bunu əkmək olmaz. Yanlışlıq olar ki, bunu əksəz bitki tələf olar. Bu da sərin yerdə qalmağı sevər. Belə şüşənin içində xüsusi vazada görkəm kimi qoyublar. Yəni bunu açıqda da belə saxlaya bilərsiniz. Asılqan bir şey asmaq olar. Bitki aid su verəndə bitki yaşayar, inkişaf eləməz. Tilansiya deyilən bir bitki var. Hava köklərindən ibarətdir, amma onun əkilmiş forması var, başqa bir növdür. Gülün üstündə gül var. Sümbül gülü deyirlər. Bax bu növbənə beləcə aralarından gül açacaq. Tam axırıncı stadiyada gül açandan sonra ümumi gülü solacaq. Elə bitkilər var ki, bürclərə düşərlidir və bürclərin talismanı sayılır. Məsələn, bu gördüyünüz balıq bürcü üçün ən düşərli bitkilərdən də biri sayılır. Sayğa xanım, sizin üçün də bu kumqat sitrus meyvəsinə aid olan bitkidir. Təzyiqə qarşı faydalıdır. Eyni zamanda hemoqlobin məsələsində böyük rol oynayır. Qanın dövründə sürətləndirir. Çox adam da onu təbii ki, yeyəndən sonra tumunu əkir. Tumdan əkilən bitki 7-9 yaşından sonra bar verməyə başlayır. 3 yaşından sonra bitkini digər üzərində meyvə olan bitkilə calaq edirlər ki, bu prosesi sürətləndirsin. Və bu həqiqətən də faydalıdır. Yedə bilərsiniz. Qabıqlı yeyirlər, bu arada deyim, bezgemodur və evdə saxlaya bilərsiniz. Bu bitki havasız yerdə yarpaqlarını tökər və evdə çiçək açan zaman çox adam yanlışlıq eləyir, götürür, qəflətən buna su verir. Çiçək açan vaxtı bitkilər suyunu azaldırlar, meyvəsi üstündə olanda suyu azaldırlar. Heç beləsini görmüşdünüz? Bunun adı sansevieriyadır. Bu hissəsi xüsusi maddə vurulur, görkəm yaradır da, estetik görünüşü dəyişirlər. Belə formalaşması gec proses baş verdiyinə görə buna xüsusi maddələrdən yeridirlər. Qələmgülü də deyirlər el arasında. Yarpaqsız bitki sayılır. Hətta allergiyaya qarşı olan bitkidir. Bu sansevieriya Laurenti növüdür, Gold növüdür. Uşaq yataq otanda ən tövsiyə elədiyim bitkilərdən biri sayılır. Çünki bu bitki 24 saat hava təmizləyicidir. Həm suya tələ bilir, həm də istədiyiniz yerdə saxlaya bilərsiniz. Nəzər gülün ekvivalentinə bərabər olan bitkilərdən biridir, göz qaytarır. İnanclara görə bu bitkini əgər alırsa bu ölçüdə 1 metri keçirsə, siz ev alasınız, yeni məkan alasınız. Bu bitki nadir hallarda gül açır. Gül açırsa, deməli, gözəl bir xəbər eşidəsiniz. Bitki onun simvolunu daşıyır. Nostradamus kimi bir şeydir ki, öncədən xəbər idi. Amma onu bəzilərimiz bilir, bəzilərimiz bilmir. Bu məkanda həm də belə fərqli kiçik dipçək çiçəkləri də var. Krasula çiçəyinin yanındayıq. Bu pul gülü kimi tanınır, həm də ruzi bərəkət gətirir. Pul ağacı deyirik. Növündən asıl, bunun təbiətdə 400-ə yaxın növləri var. Eyni zamanda yaşından asıldır. 7 ya 10 yaşından sonra bitki güllənməyə doğru gedir. Gül də formalaşanda tum atmağın əlaməti olaraq göstərir. Hətta bu bitki yataq otağında tövsiyə olunur, çünki 24 saat havanı təmizləyən bitkilərdən də biri sayılır. Bugünkü gündə bayram əhval ruhiyyəsidir. Hər kəs istəyir ki, evində aura dəyişsin, harmoniya və gətirsin. Eyni zamanda ruzi bərəkətlə bağlı bir bitkilər olsun. Elə biri də pul ağacıdır. Aha.
Və mənim üçün maraqlıdır ki, məsələn, bir də görürsünüz ki, indi son zamanlar Azərbaycanda da yapon ağacları var. Onlar dəvə düşüm. Mən hətta orada sizdə də gördüm o yapon ağaclarından. Çox maraqlı bir belə deyim, dekorativ bitkidir. Auranın dəyişən bitkilərdən biridir. Orxideya haqqında danışaq. Ümumiyyətlə, orxideyanın təbiətdə 42 növ var. Bizim Zəfər gülümüz də orxideya ailəsinə aiddir. Bu arada deyim, xarı bülbül, elmada ofirisdir və orxideya ailəsinə aid olunub. Orxideyanın içində çox növləri var. Amma ən sevilən növlərdən də biri Phalaenopsis-dir. Hansı ki, şəffaf qabda qalır, ağac kök havadasında böyüyən, formalaşan bitkidir. Və orxideya statistikaya görə son vaxtlar hər kəs orxideyanı alır, baxımı bir balaca çətinliyi var. Amma güllərin şahı təbii ki, qızıl güldür. Bəli. Ki, təbii ki, reallıq odur ki, orxideya son vaxtlar statistikanı dəyişir. Ucqar regionlardan da bizi yığırlar orxideya haqqında. Orada süjetdə bunun haqqında danışmışıq. Və mənə maraqlıdır ki, 8 mart var, qarşıda Novruz var. Burada, məsələn, əllab əvvəllər qərənfil gülü daha çox satılırdı, daha çox alınırdı. Qızıl gülü beləcək qərənfilə. Ondan sonra qızıl gülə yerini verdi. Tamamilə doğru. Və son neçə illərdir ki, qızıl gül. Və bugün də artıq yerini orxideyaya verir. Sizcə, növbəti gül hansı olacaq? Hələm ki, belə deyək də, dəbini itirməyən orxideyadır. Artıq 2 il sürdü bizdə, amma Avropada artıq 20 ildən çoxdur ki, orxideyanı hər kəs tələb eləyir. Amma hələm ki, belədir. Sonra isə yaşıllığa. Əsas o banzay vurguladığınız dekorativ ağaç tipi banzaylar, bir də terrariumlara son vaxtlar orxideyanın sonra üstünlük tuturlar. Qeyri-adi hədiyyədir. Ofislərinizdə balaca bir yer tutur, hansı ki, belə bir anlıq baxanda gözəl bir peyzajda siz görürsünüz. Bir şey də maraqlıdır. Bax, məsələn, indi bax, burada gətirmişsiniz bu şey. Bunun orada torpağı var, gülləri var, dərmanı var. İndi siz bunu burada düzəldəcəksiniz, elə deyilmi? Tamam, doğru. Biz ona necə qulluq eləməliyik? Çox sadə. Əslində, bunlar hamısı günəş şüasını sevir. Yəni, günəşi görməlilə bir mənalı. Və həftədə bir dəfə şpris vasitəsilə sulanılacaq. Və kənarlarında da drenaj sistemi var ki, haradan görsən torp nəm deyilsə, o zaman əlavə eləyəsiniz suyunu. Mən istəyirəm ki, biz belə nə qədər danışsaq da, məncə tamaşaçılar yenə də belə suallarla dolu baxışlarına baxacaqlar ki, bu nədir də belə armuda oxşan bir dənə gətirmişsiniz, şüşə qoymuşsunuz, deyirsiniz ki, necə idi adı? Terrarium. Terrarium, terrarium. Nədir də bu, nədir bu? Gəlin başlayaq bu terrarium biz hazırlamaq. Gəlin başlayaq etməyə və sonda bir daha tamaşaçılar üçün buna qulluqdan danışın. Çünki mən bilirəm ki, sonra danışaq. Mən bilirəm ki, ondan sonra bu qulluq mənim boynuma qalacaq. Mən necə ona qulluq etməliyəm? Ay, mən də səvə-səvə qulluq edir. Çünki sən bilmirsən, biz hələ yeni tanışıq. Mənim evdə o qədər çox ev bitkilərim var ki, yəni, və mən xüsusilə böyük ev bitkilərini sevirəm. Yəni, iri yarpaqlı, böyüyən, hündürləşən, belə ağac tipli. Amma bu terrariumda mənim çox diqqətimi çəkdi. Çünki çox özəldir. Mən ilk dəfə də açığı qarşılaşıram. Bəlkə də görmüşəm orada-burada, amma o qədər diqqətimi çəkməyib. Sən demə bunu belə hazırlayıb, evdə də dekorativ kimi, dekor kimi istifadə edə olur. Heç vaxt itirmədən, çünki efirimizin də vaxtı var, heç vaxt itirmədən siz yavaş-yavaş başlayırsınız bunu hazırlamağa. Bizim bir qonağımız da var da. Onu niyə dəvət eləmirik ki? Gedək mətbəxə görək orada nələr baş verir. Hə, gedək. Burada kameraları tapşırır Rufan bəyə, Rufan da operatorlarımıza. Amma yavaş-yavaş hazırlayın, çünki biz gələndə də görmək istəyirik ki, neyini. Həm də ki, qonağımızı dəvət edək. Həm də görək orada başqa nə şirniyyatlar hazırlanır. Bir də nə idi? Paxlava salatı. Paxlava salatı ilk dəfədir biz eşidirik. Gedək görək nədir. Yəqin forması olacaq da, məncə. Məncə forma. Baxaq da görək indi içində paxlava mı olacaq. Allah Allah, bu gözəlliklərə bax. Yoxsa forması olacaq. Aaa, burada möcüzələr baş verir. Hər gedib gələndə mətbəxtə əsrarəngiz dekorlarla işlənmiş gözəl tamlar hazırlayır Elmira xanım bizim üçün. Elmira xanım yenə də necə gözəl hazırlamışsınız bu iştah açıcı şirniyyatları. Belə. Bu indi necə yer? Götürüb belə tişləyirik, yoxsa? Çox maraqlıdır. Necə istəsiniz, yiyə bilərsiniz. Yəni ki, insanın... Ay, çox qəşəngdir. Çəkəndə. Çox gözəldir, adam heç əl vurmaq istəmir. Amma hara ağzımın suya axır? Deyirəm ki, heç adam əl vurmaq istəmir, yemək istəmir, deyir ağzımın suya axır. Kim deyir yemək istəmir? Mən sən necə yiyərəm bu dəqiqə olmaq? Yox, yemək. Gəl, yox da nə olar? Bu nə iləndir? O, şaftalı cimi tozundandır. Bax, bu çox faydalıdır bu arada. Səhər keçən ev demişdim, az soyuq dəymək üçün. Bu necə adlanırdı? Malina da deyilir, morqda. Malina. Malina rus dilində. Bəli, qırmızı böyürtkən. Onun da necə eləcəsin, necə yeyəcəsin? Hindi soruşdu Meymir axamda, dedi ki, ürəyini necə istəyir? Bəli, necə istəyirsiniz, yiyə bilərsiniz.
O biraz kalanda yumuşalır. Hmm. Yani xəmirdə. Ben indi onu dişləsəydim, indi bütün dağılıb getmişdi. Mən də səndən geri qalmayım. Dişləmək də bir sənət deyil. Hə, mən onu bacarım. Əsas bunda o xırçıltı da çox boş olmadığı üçün onu sevirlər ki, çünki tərkibində badam tozu var. Gördün? Bilirəm də, mən özümü tanıyıram. Baxım elə. Görsən ki, mən eləyə bilmədim onu. Əla deyil. Çox qəşəngdir. Bunun kremi də çox maraqlıdır. Kremi şokoladdır, qaymaqla hazırlanıb. O birisi də sadəcə qaymaq, məsələn, nə qaymağı? Neçə faizli qaymaqdan istifadə edirsiniz? Yəni, elə olur ki, 35% da olur, 33% da olur. Yəni ki, baxır, bahalısı da olur, ucuzu da olur. Yəni əsas təbii, bunun təbii qaymaqlandır. Yəni, biz marketə gedəndə alanda... bunu biz sifarişlə... O balaca-balaca satılan qaymaqlardan yoxdur, kiloyla satılan o böyük qaymaqlardan alalım. Yox, biz bunu sifarişlə, asobu tortlar üçün satılır, krem qaymaqlar. Onlar üçün. Onlar şirniyyat mağazalarında, asobu şirniyyat üçün, bəl-bəl, şirniyyat üçün ləvazimatlar satılan yerlərdə olur. Çox əladır. Deməli, qaymaqdan nə qədər qatırıq? Mən bu şokolata hazırlamaq üçün, yanındakı şokolatları hazırlamaq üçün o 300 qram şokoladdır, 200 qram qaymaqdır. Tökür və mikrosobada biraz isidib, sonra əlinizə şpatula ilə hazırlayıb. Qarışdırırıq, hazır olur. Yəni, miksərə ehtiyac yoxdur orada. Sadəcə əlimizdə hazırlayırıq, qarışdırırıq, hazır olur. Qaymaqı miksərdən keçirməyə ehtiyac yoxdur. Yox, bu şokolatı hazırlamaq üçün miksərə ehtiyac yoxdur. Amma bu birisi 500 qram kremdir. 200 qram şokoladdır. Onu isidirik mikrovalnovkada, yəni mikrosobada qaymağı isidirik. Şokoladı əlavə edirik. Sonra onu qoyuruq. O, qalmalıdır. Soyducuda bir haradasa 8-10 saat qalmalıdır. Sonra onu mikserlə çalırıq. Şokoladı mikserlə çalırıq və istədiyimiz tortada, yəni ki, bütün şirniyyatlara, necə deyim, bu tort ləvazimatlarına, xırda məsəl üçün şeylərdir, keklərdir, cupcakelərdir, onları da istifadə eləmək olur. Yəni ki, nəyə istəsiniz? Təşəkkürlər. Çox gözəldir. Əlinizə sağlıq. Bizim salatımız da var, amma istəyərdik ki, növbəti qonağımızı biz çağıraq. Bəli. Həm onu salamlayaq, həm görək onun ümumiyyətlə əl qabiliyyəti necədir mətbəxtdə bir öyrənək. Sonra salatımız haqqında da sizə məlumat verəcək, çünki orada da paxlava salatı hazırlanır. Beləliklə, növbəti qonağımız çox istedadlı, gənc, gözəl ifaçımız Nigar Paşayevadır. Nigar xanım, sabahınız xeyirli, uğurlu olsun. Necəsiniz? Xoş gördük. Gəlin bura. Xoş gördük. Gəlin. Görün gözəlliklərə baxın. Nigar xanım gələn kim deyir ki, biz burada nəsə yiyib içə biləcəyik, yiyə bilək. Dürəm yiyəcək, siz narahat olmayın, siz az göndərməyəcəyik. Dadına baxa bilərsiniz bu arada. İlk öncə sabahınız xeyir olsun. Hər kəsi salamlayıram, bizi izləyənləri. Yaxın tutun mikrofonu. Həm qoxu çox gözəldir, onu deyim. Həm də ki, görünüş olaraq mükəmməldir. İstərdim yeməyi prosto. Birin gəsim, gerə yamsın yeyim. Çünki şirniyyat çox sevirəm. Onda birazdan mütləq dadına baxarsınız. Çünki sizdən... Ya da ki, indi istəyir sələlik baxın dadına. Yox, birazdan. Hə, yaxşı, ifadan sonra baxarsınız. İfadan sonra. Onda, mən qalmışam, ora qaçım yoxsa, bura qaçım, ora qaçım yoxsa. Mən yaxşıyam, çox sağ olun, siz necəsiniz, çox şad oldum sizləri. Mətbəxtdə necəsiniz? Mətbəxtdə, yəni, istəməzdim onu, o haqda özüm məlumat verim, ancaq deyilənə görə çox yaxşıyam, yəni. Məsələn, belə şeylər nələrdə? Əlimin duzu var. Yox, şirniyyat belə tam mükəmməl bacarmıram, belə xanımın etdiyi kimi dizayn falan. Yaxşı süfrə bəzirəm. Şirniyyatlardan məsələ nə bacarırsınız? Keks deyək. Hə, elə şeylər bacarırsınız. Mənim gülümdədir. Tort da hazırlamışsınız? Flan kek deyirlər, belə bir şeylər. Tortdakı, yəni belə daha sadə növlərini bacarırım, bəli. Mən yeganə bir dənə tort pişirə bilirəm. O da limon tort. Qeşin dadlıdır. Hə, çox dadlıdır. Həm qabığı, həm... Bir dənə yeganə bacardığım basatdır. Özdə biraz eşitdiyimə görə...
Həm də diyetikdir, həm də işin. Həm də o diyetikdir, hə. Limon tortunu əynən biskvitləndir, əynəndir. Hə, də biskvitləndir. Bir dəfə San Sebastian tortunda dəneyin, məncə, o da çox gözəldir. Həm diyetikdir, həm də çox dadlıdır. San Sebastian, bəli. Onu burada bişirmək, hazırlamaq olar, amma onu sırasında kəsəndə axır. Hə, bir müddət saxlamaq lazımdır, hə. Amma çox dadlıdır. Amma tez... Yəni, burada da hazır eləmək olar ona. Tez başa gələn bir şeydir. Hazırlayarız. Onu bizə Lale hazırlayıb. Bax, Lale ona hazırlayıb. İndi dedi, axı, bağızlar yadıma düşdü. İnşallah qismət olarsa bir daha yenidən sizin verilişə gəlmək mən gətirərəm. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Və Əli, buyurun. Nə edirsən? Paxlava salatı hazırlayırıq. Hə, artıq demək olar ki, hə, çox şeyi doğramsan. Rəndəliyirsən daha doğru, doğramırsan. Rəndəliyirik, qozu doğrayırıq. Aha, deməli nələri rəndələdik? Onun içərisində kartofdan istifadə oldu, yumurta. Porsiya əsasən təbii ki, dəyişə bilər. Biz orada 3 kartofdan istifadə elədik. Həmçinin 3 yumurta və 2 toyuq döş ətindən, filesindən istifadə elədik. Onları qaynatdıq əvvəlcə, daha sonra rəndədən keçirdik. Daha sonra isə mayonezlə bir yerdə qarışdırdıq onları. Bəs indi kök niyə qalıb ki? Kökü kənarda saxlayacaq. Məncə onu sürpriz saxlasaq daha gözəl olar. Hə, yavaş-yavaş paxlavanın nə olduğunu öyrənməyə başlayır. Çünki sürpriz kökdə gizlidir və indi hazırda qozu xırda-xırda doğruq. Qozu xırda doğruyuruq. Onu əlavə eləyə də bilərik, eləməyə də bilərik. Yəni, içində olması daha gözəl olar, təbii ki. O da zövqə əsasən dəyişə bilən bir şeydir, amma xaricindən onu istifadə edəcəyik. Aha, dekor üçün istifadə edəcəyik. Bəli, çünki bu salatın əsas özəlliyi onun görünümüdür. Paxlava görünümündə olması, təbii ki. İndi bu paxlava görünümü, o forması paxlava olacaq, yoxsa üstündə paxlavalar edəcəksən? Forması paxlava olacaq, belə deyək. Hə, yaxşı. Biraz da gözləyək onda. Keçək studiyaya. Gözləyək, amma mən bu arada bir şey demək istəyirəm. Deməli, belə, artıq Fariz yetərincə suallar verdi. Hiç mənim ağlıma gəlməyən suallar da verdi. Və bizim gözəl xanımız, Elmir xanım hər birinə cavabladı. Bax, bu gözəllikləri yaratdı. Və demək istəyirəm ki, əzizlərimiz, doğmalarımız, bu bayram günündə göz haqqınızı halal edin, təbii ki, və hazırlayın, sizə də nuş olsun. Əsas deyil ki, bunu bu formada olsun, amma buna bənzər olsa da olar. Əlbəttə ki, əsas odur ki, hər birinizin evində ruzu olsun, hər birinizin süfrənizi bərəkətli olsun. Məncə bu yetər. Və sizə mən dərin təşəkkürümü bildirirəm və inşallah növbəti çərşənbədə mən sizi gözləyirəm. İnşallah. Tamam, danışdıq. Təşəkkür edirəm, var olun, əllərinizə sağlıq və belə deyək, inşallah növbəti çərşənbədə bilmirəm nə hazırlayacaqsınız, amma hər halda o da bax, bu cür mükəmməl olacaq. Çox sağ olun, əzizim, minnətdaram. Biz sizlə təşəkkürümüzü bildirik, sizlə sağollaşırıq. Keçirik studiyaya. Bəli, Nigar xanım, bir daha sabahınız xeyirli uğurlu olsun. İstəyərdik ki, sizdən gözəl bir mahnı eşidək. Sonra bu şir bürcünün yaradıcılığı ilə daha yaxından tanış olaraq. Təşəkkür edirəm, buyurun. Çox sağ olun. Çün bir nəğməsən ömrüm boyu.
Təşəkkürlər. Gəl nəyləş indi, gəl xanım. Bir daha Ot Çərşənbəsin münasibəti ilə sizi təbrik edirik. Təşəkkür edirəm. Hə, bu mahnı maraqlı mahnıdır. Bu mahnını biz başqa cür eşitmişik və indi siz fərqli təqdimatlar ifa etmişsiniz. Gəlin bu haqda danışaq. Təşəkkür edirəm. Bir daha yenidən hər kəsi salamlayıram. Hər kəsin sabah xeyir olsun. Bizi izləyən insanların hər birinin bayramını təbrik edirik. Çox sağ olun dəvətiniz üçün. Öncə onu da vurgulayım. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bəli, mahnı... Mahnının janr baxımından, yəni üslub baxımından biraz oynaq üslubda mahnı olub. Biz yeni nəfəs verdik deyə dəyişdik mahnının üslubunu. Biraz daha lirik versiyada etdik və daha yeni versiyada etdik. Mahnı Allah dünyadan köçən bütün sənətkarlarımıza rəhmət etsin. Yəni ilk ifaçısı Səyad Əlizadə olub. Bəli, bəli. Mahnının musiqisi və sözləri Hikmət Aslanova məxsusdur. Buradan Hikmət müəllimə də təşəkkür edirəm ki, icazə verdi ki, biz bu mahnını belə gözəl şəkildə ərsəyə gətirdik və təbii ki, mahnıda ideya, müəllif, hər biri mənim əziz və dəyərli tələbə yoldaşım Lüvi Qurbanova məxsusdur. Ona da təşəkkür edirəm buradan. Düşünürəm ki, gözəl alınıb. Bəli, maraqlı alınıb, fərqli abu-hava gəlib mahnıya. Və bu arada vurgulayım ki, bahar gəlir, bahar yurda gələndə, lalə bitər çəməndə. Yəni, bizim verilişimizin abu-havasına da uyğundur. Əsl bax bu gün üçün, çərşənbə günü üçün məncə. Hə, Rufan bəy, necə dişlər? Yekunlaşdırır. Artıq biz demək olar bitkilər konsepsiyonu yerləşdirdik. Aha, mikrofonla danışaq. Artıq demək olar ki, bitkiləri konsepsiyonu olar. Bir peyzaj yaratdıq və son detallı işlər olacaq. Dekorativ qumlarla torfun üzərini örtürük və belə bilirsiniz ki, bayramdır. Bayram əhval-ruhiyyəsini dəyişmək və belə Novruza aid olan kösamız da olacaq içində. Və keçəlimiz də var, tonqalımız da var. Tamamı doğrudur, bu belə bir yerlər də var. Harada ki, biz... Var ki, var. Var ki, var. Hər şey var bizim bu. Necə adlanır bir daha xatırladaq? Terrarium. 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 Qeyri-adi bir hədiyyədir. Və belə deyək, bax, o qarşıda olan var, o. O, nədir, bu güllər üçün vitamindirmi, nədir o? Hansı? Lab öndə. Belə bir şey var burada. Hə, bu, bəli, bu gübrədir. Gübrə, çünki ondan mən də almışdım. Deməli, evdəki olan dipçəklərimi dibinə sadəcə səpmişəm. Amma düz, doğrudur. Yaxşı təsir göstərir, məsələn. Bildiyiniz kimi, bu bitki sahəsi biraz geniş sahədir və innovasiya dövrü bütün sahə inkişaf elədiyi kimi bu sahə də geridə qalmır. Bunu Hollandlar, Niderland krallığından biz 5 il əziyyət çəkmişəm mən və get gəl, nəhayət ki, bizə bunu verdilər. Niyə vermirdilər ki, buna xəssisdir? Biz Niderlandda belə bir şey var ki, onlar paylaşmağı sevmirlər. Və hətta istehsal elədiyi bilirsiniz də dünyada ən böyük gülçü sahəsində istehsalçılırlar və kaliteli mal istehsalçılırlar. Heç kimlə paylaşmağı sevmirlər, gizlin iş görürlər. Və mən həmişə gedəndə yazılırdı ki, giriş qadağandı, gedib baxırdım. Öyrənirdim, belə, dostlaşdım. Və onlar əsas diqqət sevir. Mən buradan onlar üçün dolma da apardım, dövqə də apardım, paxlava da apardım. Və axarda dost olduq və nəhayət ki, mənə bunu verdi. Və bu, həqiqətən də çox faydalı bir gübrədir. İnovasiya dövrü nəyə görə deyirəm? Bu, ağıllı gübrədir.
Deməli, bu ağıllı gübrənin vasitəsindən bitkilər tez inkişaf edir. Yəni, tökürsüz dibinə həm əkin vaxtı, həm əkindən sonra sadəcə su verməklə kifayət edir. 20-yə yaxın mikroelement var. Bitki hansı mikroelement istəyirsə bundan əldə edir. Deyə, həmən bütün dibçəklərimin dibinə ondan əlavə eləmişəm, hətta yarısı var. Artidiyə də vermək. Deməli, onu qatmaqsız suya qatmalıyıq. Yox, suyu dəyən zaman, torfa qatsız. Yəni, əkin vaxtı, əkindən sonra, hətta bayırdakı bitkilərə də istifadə eləsəz, bayırdə 12 dərəcədən aşağı düşən zaman bu funksiyasını yerinə yetirmir. Xüsusi abolojika var, özünü müdafiə edir. Çünki 12 dərəcədən aşağı olanda istəyirsəmə torpaq yatmağa doğru gedir soyuq aylarda. O da funksiyanı yerinə yetirmir deyə ta effekt, yəni elə də olmur. O dərəcədə ağıllı gübrədir. Yəni belə bir gübrələr həqiqət asmakoddur. Yəni, araşdıra bilərlər. Onda distributoru bizik. Biz bütün yəni, əkin istehsalında onu istifadə edirik. Aha, belə bir məqam varmı ki, bu bitkiyə olar onu atmaq, qatmaq və yaxud bunu olmaz, bunu yandıra bilər. İndi məsələ də odur ki, bu universal. Hamısını olur. Hamısını bir mənalı sadəcə olaraq belə deyək, norma var. Amma normadan artıq olsa təbii ki, fəsad var. Məsələn, bu qaba görə, ölçü vaidinə görə litrajlandır və məsələn belə bir qaba 4-də 1 çay qaşığı verilir. Amma daha böyük qaba, məsələn, bir çay qaşığı versəz, təbii ki, fəsaddır. Aha. Mən bir də az vermişəm elə. Sadəcə risk eləmədim deyə. Yox, qorxulu bir şey deyil. Su dəydikcə... Qalıb hələ də dibində. Hə, qalıb dibində qalıb. Bir şey deyim ki, bu 9 ay bitkini formalaşdırır. Yəni, tədricən əriyir. Bitki nə istəsə əldə edir, nə istəməsə saxlayır. O dərəcədə ağıllı gübrədir. Bir də bu terrariumun içində siz xüsusi bitkilərdən istifadə eləmişsiniz. Bu bitkilər, yəni böyüməyən, boy atmayan bitkilər deyə onlardan istifadə eləmişsiniz, yoxsa necə? Tamamilə doğrudur. Burada tədricən formalaşan, gec deformasiya olan bitkilərdə sukulent ailəsidir. Hətta qul ağacı da içinə yerləşdirmişik. Ay nə gözəl, hər deyə o durur qırağda. Bu pestosdur, bu xavortiyadır, bu ekiveri mirandadır, bu xavorti eltosdur, bu da Peletontusdur. Yəni növləri fərqlidir. Hansıdır pul ağacı? Pul ağacı bax budur. Hobbit. De o peletçi. Pul ağacı bir neçə bitki mən tanıyıram. 4 yaxın növləri. Belə yarpaqlı bitkilərə də deyirlər. Bəli, bəli. O belə deyək, qalın yarpaq krasula gedir. Bəli, krasula. Amma bu da krasula hobbit növüdür. Yəni krasulanda təbiətdə 4 yaxın növləri var. Hətta bu da pul ağacı sayılır bir növdür. İndi bunlar hamısı pul gətirirlər. Hə, gəlir. Çoxlu-çoxlu sponsorlar gələcək proqramımıza. Olsun, təşəkkür olsun. Yaxşı, indi bunlar birdən hamısı gübrəsi də var, torpu da var, nə bilim, kefdədirlər də özləri üçün. Qar yağmır, nə bilim, yağış yağmır, leysan aparmır, heç nə öz dünyaları var artıq, qorunurlar. Birdən böyüdürlər, qoyaqlar, nə olacaq? Bunlar tədricən böyüyür. Böyüsə də yavaş-yavaş qabları dəyişəsiniz. Tədricən, yəni, məsələn... Onda buradan... zəng eləyirəm Rufan bəyə. Yox, indi öyrənək də elə tüzük Rufan bəyə. Sonra birdən tapa bilmərik, gedir nidarlarında ora-bura. Bax, götürdük, hə, böyüdü gül. Torpağın dəyişmək, qabını dəyişmək istəyirik. Çıxardıb belə adi havaya, məsələn, başqa bir dibçəyə əksək, sonra o məhv olmayacaq. Yox, yox, heç bir yəni, zərər olmayacaq, fəsad olmayacaq. Ümumiyyətlə, bir şey var ki, biz adətən, bayırda, təbiətdə də bitkiləri yaz-payız dövründə düşünürük əkmək. Amma əvvəllər mən deyim ki, dibçək yox idi. Bizdə o qalıbdır. Ki, yaz-payız dövründə bitkini bağda əkərlər, həyat yan sahədə əkərlər, o zaman bu yox idi. Bugünkü gün bu varsa, yəni bitki dibçəkdədirsə, fəsildən asılı olmayaraq istədiyiniz vaxtı harasınız, siz bitkini əkə bilərsiniz. Hətta bir dənə yayda, yayın cıramasında bildiyiniz kimi torpaq sinir, gündüz vaxt əkmək olmaz. Ya səhər tezdən əkməlisiniz ertən, ya da axşama doğru. Gün batandan sonra. Gün batandan sonra torpaq soyusun. Və bizə çox adam müraciət edir ki, qardaş, sən yanlışlıq deyirsən, bəs dədə bu vaxtından deyiblər yaz payız deyirəm, dədə bu vaxtı plastik dipsək olmuyor. İnovasiya dövrüdür. Bir məhsul dipsəkdədirsə, o deməli hər zaman aktivdir. Dekorativ ev bitkilərdə, məsələn, sizdə dipsəkdə yerləşir, düzdürmü? Nə zaman istəsiniz budaya bilərsiniz. Məsələn, orada bəzi, belə deyim də, şüala hər şey sosial şəbəkələrdə var, izah eləyirlər baxımı, necə. Amma nəzərə alın ki, biz Abşeron yarımadasını yaşayırıq və bizim günəş şüamız agresivdir. Səhər saat 8-də 32 dərəcə isti olur. Tropik ölkələrdə bu baş vermir, tədricən baş verir. Və ona görə də bizim ölkəyə görə baxış da bitkiyə, iqlimə görə fərqli olur. Hətta orxideyə deyə həssas. Məsələn, girirlər YouTube-da bəzi videolara baxırlar, belə deyək, Rusiyada, Kaliforniyada kimsə də oturub izah eləyir və onu təbbiq eləyirlər. Həmən effekti almırlar. Əksinə, nəzərə alın ki, iqlimə görə bitkinin də baxımı fərqlidir. Aha. Nigar xanım, bitkilərlə aranız necədir? Siz davam edə bilərsiniz bu arada. Çox qəşəngdir. Bizim evdə də çoxdur bu bitkilərdən ki, mənim anam çoxsa bir gülləri belə alır, gətirir, onları bəsləyir, su verir, böyüdür. Nazını, qəmzəsini çəkir, belə deyək. Mən düşünürəm ki, güldən gözəl nə var ki?
Yani. Məsələn, dedik ki, şir bürcüsüz. Bəli, bəli. Və az öncə Ruhan bəy də söylədi ki, hər bürcündə o, yəni xüsusiyyətinə uyğun, ona şans gətirən, uğur gətirən, onun ruhuna belə deyək, müsbət enerji verən güllər var və hətta sujetdə balıq bürcünə özəl bir gözəl bir gül idi özdə. Çox gözəldir. Göstərildi. Mənim bürcümdə hansı gül? Hansı güldü? Çox maraqlıdır. Mikrofon. Şir bürcü üçün düşərli bitkilərdən biri gül açan, əsasda belə deyək ki, gül açandı liliya düşərli sayılır. Liliya, yəqin ki, sevirsiniz, özü ağ rəngində, yəni meylidir. Olan spesifikiyi var, şir bürcü üçün o talismanı sayılır. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Digər yaşıllıq bitkilər də var, məsələn, paçira var o və digər bitkilər var, hansı ki olan talismandır. Amma bir nömrə onlar üçün liliya düşərli. Məsələn, o liliyanın hansı bundan sonra liliya gülü. Liliyada spesifik iyi var, şirin qoxusu var, amma nüsbət enerji bəxş eləyir, yəni şir bürcü üçün talisman sayılır. Bəs oğlaq bürcü? Ay, maşallah. Oğlaq bürcü üçün də var bitkilər var, məsələn, oğlaq bürcü üçün düşərli bitkilərdən biri Stralitsa Nikolas deyilən bir bitki var. Enli yarpaq tipli bir bitkidir. Hansı ki, nadir hallarda gül açır. Cənnət quşu. Stralitsa Nikolas. Belə enli yarpaqdır, belə banan yarpağına oxşuyur. Və onlar, belə deyim, həmən bu havada olanda, atmosferdə, aurası dəyişir həmən. Evdə saxlamaq olur da onu. Bəli, bəli, bir mənalı. O, cənnət quşu açır. Tədricən böyüyür, amma estetik görünüşü heyran edici bitkilərdən sayılır. Yəni, çox gözəl bir inə. Sən onu tanımıram, bəlkə görmüşəm. Enli yarpaq tipli bir bitkidir. Stralitsa Nikolas, Çar Nikolayın adına qoyulan bitkidir. Enli yarpaq hansı o fil qulaq? Yox, yox, o alakasiyadır. O belə açır. Bu isə belə qalxıb yuxarıdan açır, banan ağacına doxşur və ortasında da 7 ildən sonra belə gül açır. Cənnət quşu deyirlər belə. Rəhbərək. Rəhbərək, Stralitsa. Sən elə cənnət quşu yazsan çıxacaq. Bəli. Aa, yaxşı. Baxaram. Çox maraqlı bir. Yəni, bütün oğlaqlar baxsınlar. Bu arada bizim rejissorumuz da oğlaq bürcüdür. Deyir bəli. Ki, nə yaxşı həyat səni bizə getirdi, əziz Faris. Oğlaq hər dəfə oğlaq bürcü söhbəti açılanda artıq onda ürəyi rahatlamış olur. Amma balıq bürcü də qeyri-adi bir güldü də. Hə, çox qəşəng gül idi. Gülün adı özündən, nədir gülün? Gülün özündən gül, yəni ki, gül açır və üstündə bir dənə də gül siz açır. Siz balıq bürcüsüz, ona görə. Məsələn, balıq bürcü üçün talisman Taylandsa sayılır, Tirlandsa. Onlar iki cür olur. Həm dipsəkdə əkilən, belə bir sümbül formasında da, bir də yanlarından qəşək güllər açır. Və Tirlandsanın bir növü də var, belə hava köklərdən ibarətdir. Onlar növlərinə görə dəyişir. Məsələn, nə bürcüdür? Xərçək bürcü üçün düşərli pelargonium. Pelargonium geran dediyimiz ətirşah onlar üçün talismandır. Ətirşah. Bəli, bəli, bəli. Görürsünüz, özünüzdən də xəbərsiz ətirşah saxlamısınız. Bir mikrofonu şey. Buyurun. Elə bir ki, bu yaxınlarda mən gənc dost da mən səsinə getmişdim. Orada elə bir həyətdə bir ətirşah gördüm, gətirdim, gəldim. Nəsə bu yaxınlarda soyuq olanda tez o gülü o güllərin içərisinə elə bir ki, əzizləmək kimi seçib gətirib qoymuşam düz pəncərənin qabağında ki, bunun soyuq olmasın. Düz eləmişsiniz. Bu da qismətdir. Bu qismətdir də, əlbəttə. Aha, xərçəng bürcü. Deməli sən də ətirşah saxlasan. Sən də ətirşah uğur gətirəcək. Evdə ətirşah saxla. Çünki mənim bürcümün gülü elədi ki, tapılmır. İndi gedəcəm indi mən zirə gülçülüyə. Orada həmin gülü götürməliyəm. Mən də gətirdim həmin gülümdən, balacasından bir dənə. Hə? O, ağacda axı, mən ağacı nədən? Balacasından bir dən bıçaqdım. İnşallah siz görməyə şad olar. Bu arada deyim ki, Azərbaycanda iştəf olaraq, yeri istehsal olaraq biz 300-ə yaxın çeşid növ bitki istehsal və orxideyanı artıq biz burada istehsal edirik. Aynen, yəni, orxideya falanops növü bizim siralarımız var, paniklərimiz daha doğrusu istixanalarda onları yetişdiririk. Və say da məhdud deyil. Bu belə deyək, bu bayram ərəfəsində əl satan bir güldür və qiymətlər də stabildir təbii ki. Siz o gülümü mənə xas olan gülü zəhmət olmasa göndərərsiniz və mən burdan tamaşaçılarımıza onu paylaşacağam. Çünki mən oradaydım axı çəkilişdə. Niyə götürdüm belə qəşəng gül. Nə bilim dedim ki, proqrama gətirəcək də. Tamam. O qədər çəkiliş ora o qədər gözəl, o qədər gözəl aurası. İnanırsan sadəcə oturmaq və
sadece bakmak istiyorsan da başka hiçbir şey eləmək istemirsen. Orada nece işliler, nece çalışırlar ben bilmiyorum. Orada hareket eləmək, orada bir sen hem aura gözəldir, hem bu hava gözəldir, hem çok geçen kokular gelir, her gülün öz ətri gelir. Təbiətin qoyunu kimidir de. Yani insan təbiətdə özlü xoşbaxt hissediyor, rahat hissediyor. Paris elə bir cennet məkan. Bildiğin o cennet məkan. İndi istərdim ki bu məqamda qəşəng bir musiqi ilə biz davam edək. Bəli. Baloğlan daha bir Baloğlan gör nə edirsə ifa eləsin. Çox sağ olun. Teşekkürler. Buyur. Baloğlan. Bu İran tərənələriydi, yoxsa neydi? Çünkü Sayqa məndən soruşdu. Yox. Dilbər mahnısıdır. Bəli, İran mahnısıdır aslında. Aha. Deyirəm de ritim. Bizim dəyərli Elnara Abdullayeva. Bizim dəyərli Elnara xanımın ifasında Dilbər mahnısıdır. Çox sağ olsun ki, yəni icazə də verib ifa edib. Biz sənə təşəkkür edirik bizimlə bərabər olduğun için bugün. Bir daha səni təbrik edirik. Hər kəsin bayramını təbrik edirəm. Siz də çox sağ olun ki, dəyər verirsiniz. Biz kimi gənclərə dəstək olursunuz. Bəli, təşəkkür edirik. Biz indi Baloğlanla ayrılırıq. Çünki sağollaşırıq. Çünki dedi dərsə gecikir. Mən imkan vermərəm ki, hər şey gözəldir. Bax bu bizim studiyamızın qapıları hər zaman sənin üzünə açıqdır. Yeni-yeni kompozisiyalar hazırladın. Bir zəngin yetər ki, biz dəvət eləyək onu bizimlə və tamaşaçılarımızla bölüşəsən. Uğurların bol olsun. Uğurların bol olsun. Təşəkkür edirik. Çox sağ ol, amma proqramımız təbii ki devam edir. Axırına yaxınlaşır proqramımızın, amma bu hələ son deyil.
Deməli terrariuma qayıdaq. Və artıq bizim burada bəzəmə işlərimiz gedir, hörmətli tamaşaçılar. Deyəsən bu terrariumun hazırlanmasında ən çətin mərhələ elə bəzəmə mərhələsidir. Ən çətinidir məncə. Tamam doğrudur. Burada həm fantaziya lazımdır, həm də bitkiləri yerləşdirəndə düzgün yerləşdirmək lazımdır ki, səhər üçün sulayanda bir-birinə maneçilik törətməsin. Eyni zamanda bəzənlər qamma vermək üçün, rəng qatmaq üçün su sevən, su sevməyəndən əkillər, o da biri yaşayacaq, biri yaşamayacaq. Burada biz o rənglərdən istifadə elədik ki, bir mənalı hansı ki, bunun içində formalaşa bilər. Bəyax Sayqa çox qəşəng vurğuladı ki, yəni onların qayğısında indi Sayqa qalmaq məcburiyyətə qalacaq və ən çətin mərhələsi də elə onun o sulanma, doğru düzgün vaxtında və s. etmək söhbətidir və bunun da sulanan yeri çox, deyəsən, yəni bir dənə əl güclə girir də oradan. Bacası var, bəlkə onun bacadan... İndi onu soruşmaq istəyirəm ki, onu necə sulayaq indi biz? Deməli, işbirisdən, 10 qram işbirisdən burada yerlər qoymuşam, kök sisteminə verirsiniz və burada kənardan görsənir. Əgər torfunuzun rəngi nəm rəngi olsa, deməli, suyu verirsiniz artıq. Əgər bu quru rəngdə olsa, deməli, sulamağa ehtiyac var. Haradadır ki, o yerlər? Baxdan, bu yerləri açıq qoymuşam ki, tam olaraq rəngi görürsünüz də, bu indi bir də quruluğun əlamətidir. Nəmişlik olanda rəngi qara. Şüprislər, məsələn, hara biz sıxmalıyıq onu? Kök, bax, burada yerlər var. Bax, məsələn, bu diblərdə yerlər qoymuşam, harada ki, rahat şəkildə sulaya bilərsiniz. Yəni, hər gülün dibinə tamamilə doğru su yer edilməlidir. Üstünə belə sıxsaq nə olacaq? Üstünə sıxsaq olar, amma çürümə verə bilər. Əsas kökdən əldə eləsə, məsləhətdir. Artıq demək olar ki, terrariumuzu yığdıq, bax, rəmz olaraq keçər və çox gözəldir. Kusamız buradadır. Orada elə bir qar da var, elə bir qışdan yaya doğru gelir. Tamamilə doğrudur. Nənəni yerləşdirmədiniz ora? Nənəni yox, nənəni yerləşdirməyə əslində ehtiyac olmadı. Onlar əlavə dekor kimidir. Ümumiyyətlə, mən burada biraz əkinə çox üstünlük verdim. Yaşılığı daha çox elədim. Əgər dekor az eləsəydim, bitki az olsa dekoru çox eləmək olar. Amma yox, məncə belə daha gözəldir. Bəli, bu bir mənalı. Mən yaşılığı sevdiyimə görə, ümumiyyətlə, insanın ruhun qidası yaşılıqlar və güllər çiçəklərdir. Və onu göstərdim ki, bu studiyada abu hava olsun deyə yaşılığı üstünlük verdim. İndi bunu, məsələn, biz evdə tutaq ki, sizdən aldıq, apardıq evimizə. Biz bunu hara qoymalıyıq ki, bu bitkilər ölməsin? Mütləq günəş şüası olmalıdır, bu bir mənalı. Ən azı günəş şüası dəyməlidir. Yayda, yarı kölcədə saxlayasınız, qışda əksin şıxlı yerdə. Çünki günəş şüası olmasa, fotosintez prosesi olmur və çürüməyə məruz qala bilər və bəzi anlar günəşə qaçırlar, deformasiyanı prosesi tezləşdirirsiniz. Məsələn, biz bəzi anlar bitkiləri yetişdirəndə istəyirik ki, bitkilərin tez formalaşsın, boyu tez qarşısın, biz o zaman örtük yaradırıq, qaranlıq kimi və bitkilər başlayır formalaşmağa. Bu sahə elə bir sahədir, çox maraqlı bir sahədir. Bitkiləri allatmaq da olur. Siz, məsələn, maraqlı deyilsə, tülpan, məsələn, lalə soğanı yayda da formalaşa bilir. Məsələn, əslində, yaz bindi fəsilidir də indi. Amma bir də görürsünüz, yayın cıramasında kimsənində onun belə deyək də formasında, buket formasında görürsünüz. Deməli, burada neynirlər? Soğanaqları alladırlar. Və soğanaq götürürlər, məsələn, güllər solundan soğanağı soyducuya yerləşdirirlər, aşağı gözdə. 5 gün, 5 gündən sonra çıxardır, əkirlər. Yəni, lalə 3-4 dəfə bir ildə gül verə bilər. Bu, yəni, nə deməkdir? Yəni, fəsirlə əlaqədər olaraq, adətən soğanaq yerdədirsə, qış fəsiri söv qarşılayır, yaza doğru formalaşıb gül açır. Və yazdan sonra da üzərindəki gülü dərəndən sonra ya gül tələf olunur, soğanağı qalır. Amma onu çıxardıb, təzdən soyucuya salsanız, bitki düşünür ki, yenə bir qış fəsiri baş verir. Nə qədər qalmalıdır soyucu? 3-5 gün maksimum. Deməli, çox maraqlı bir məlumat, əziz tamaşaçılar. Bizim tülpan kimi tanıdığımız o lalənin, yəni soğanaqlarını götürürük. Hansı fəsildə götürə bilərik biz onu? Güllər solandan sonra. Hə, solandan sonra götürürük və onu qoyuruq bir 5 gün təxminən soyuducuya. Aşağı gözdə. Yəni, buzluğa yox, soyuducu hissəsinə. Və orada 5 günə sonra çıxardırıq, tülpan elə bilir ki... Qış gəlib, soyuq olub hava. Tamamilə doğrudur. Çıxandan sonra hava isinir və təzdən cücərir və gül açır. Biz bəzi anlar istehsalımızda belə deyim də, bitkilərə gübrə veririk gül açmağa. Bəzi anlar görürük ki, gül açmır. Və onda nə edirik? Bitkilərin hamısını sudan məhrum edirik. Və bitki ölməyə doğru gedir. Ölməyə doğru gedəndə funksiyası var. Başlayır çiçək açmağa ki, təzə nəsilə, belə deyim də, təzə nəsil formalaşsın ki, üstündəki tumunu açsın, özü də artıq tələf olunur. Bu canlı da hiss edir. Və başlayır hamısı gül açmağa, biz onda o zaman suluyuruq, bitki stres yaşayır ki, bəs mən ölürdüm, siz məni diriltdiniz. O zaman da çıxır satışa.
Yani böyle alametler de var yani. Yani size satılan güller ölümden kaydan, komadan ayılan güllerdir. Odur ki dikkatli olun. Gede mətbəxe. Gedeyi, gedeyi. Bu paxlava salatının daha bir axı ne oldu? Əməlli boş işler var. Gedeyi baxaq, paxlava salatımız artık zirədə yaxın deyə gideyim, her gün gedərəm ora. Hiç yaxın deyə uzaqdır. A kös kösa gəlsənə, gəlib salam versənə. Çömçəni doldursana. Hmm, ne güzellik. Kasanı yola salsana. Çömçəyle gedirəm mən bizim aşbazımız əlinin yanına. Wow, demeli bu məşhur paxlava salatı buydu. Buymuş. Hamı. Aha, gəlin o zaman bizə yeni qoşulan, yeni oyanan tamaşaçılarımıza bir daha paxlava salatının reseptini hatırladı. Bu arada sabahınız xeyirli, uğurlu olsun əziz tamaşaçılar. Yeni qoşulan hər kəsin günü xeyirli olsun və o çərşənbəniz mübarək olsun, bərəkətli gəlsin inşallah və aşbazımız Əli bizim üçün bugün o çərşənbəsinə özəl olaraq paxlava salatı hazırlayıb. Bax, bu bayram günlərində paxlava salatını siz də hazırlaya bilərsiniz. Məncə evdəki sakinlər, ailə üzvləriniz, sevdikləriniz və yaxud da qonaqlarınız çox məmnun qalacaqlar, çünki bu bir yenilik olacaq sizin üçün. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Tərkibi çox sadədir, yəni hər bayram düzəldilən salatlardan beləyim, fərqlənmir tərkibi. Yəni kartofdur, yumurtadır, filedir, gördüyünüz kimi kökdür və qozdan istifadə edirik, az da mayonezdən istifadə olunur. Aha. Deməli, kartofu, sonra nə idi? Kartof, yumurtanı. Yumurta rəndələnərək qatılır bir yerdə. Sonra toyğun filesini, bunlar hamısını elə bir ki qaynadırsınız. Bəli, bəli. Daha sonra toyğun filesini didirsiniz. Mayonezlə qatırsınız onları, duz, hə? Duz istiyoruz, qatırsınız. Sonra üstünə sadəcə qalır kök. Sadəcə kök. Rəndələnmiş kök və yanlarına da qozu xırda-xırda doğrayırsınız və yaxud rəndələyirsiniz, onu yapışdırırsınız və alınır belə bir paxlava salatı. İndi dadına baxacağım, çömçəni qoyuram. Bizim bayramımızda kösamız olacaq efirdə. Nə bilim, kösa sən olarsan, keçər mən. Adam tam bazar özünüz olmalıyım. Qoz elə bir dalını dəyişir, hə? Əla deyə. Bizim hansı salata bənzəyir? Gəvalı salatına. Gəvalı salatı, eynən, doğrudur. Buna gəvalı da qata bilərik? Təbii ki, yəni, qatmaq olar. Məncə qara gəvalıdan qurudulmuş gəvalıdır, hə? Doğrayıb qatsa çox ləzzətli alınacaq. O hətta biraz şirinlik də verir. Onda, hə, olur, belə deyək də, kökünə. İndi reseptura uyğun olaraq qozu ancaq kənarlarında istifadə eləmişik. Təbii istəyəsiz olaraq onun içərisində də istifadə eləmək olar. Dediyimiz kimi istəyədən sonra gəvaldan da istifadə eləmək olar. Daha əsas orada görüntüdür ki, baxlava görüntüsü verir və bayram süfrələrimizi belə deyək gözəlləşdirir. Bəli. Əlinə yaxşı ki gəldin. Çox sağ olun, təşəkkür edirəm. Çoxdan da görmürdük. Xoş gəldin bir daha. Xoş. İnanıram ki, tez-tez gələcəksən. İnşallah. Və belə deyək, maraqlı salatlar, yeməklər hazırlayacaqsan. Dostlar, bir daha demək istəyirəm ki, göz haqqınızı halal edin. Burada elə ərzaqlar var ki, onlar yəni tapılmayan bir şey deyil. Kökdür, yumurtadır, kartofdur və filedir. Toyuq filesidir. Toyuq filesidir və bir azacıq da qozdur. Bəs salam, bitti, gitti. Amma onun içərisində özünüzün hansı əlavələriniz olarsa, nə gözəl. Əsas önəm daşıyan odur ki, onu, bax, beləcə paxlava formasında siz yığasınız. Mən elə gəlir ki, bayram süfrəsi üçün bundan gözəl heç nə ola bilməz. Hə, Səbirə xanım. Mətbəxi yola saldıq. Hə, işi bitirirsiniz. Bəli, bəli. Mən bir neçə araqçınla idim. Bir də papaqlar tikdim. Siz söhbət elədikcə mənim üçün də bu söhbət daha maraqlı olur. Həm işimi görürəm, həm də ki maraqlı söhbətlərə qulaq asıram. Taxsın o başına. Bu da
bu da değil mi? Bizim... bak bu, belə, taxın, taxın. Bak, indi oldu Çərşənbə bayramı. Bəli, bəli. Bak, indi oldu. Gör nə qəşəy yara. Özü... İlk araqçını siz qoydunuz başınıza. Keçən dəfə siz o mavi rəngdə... Bəli, o çox gözəl. Baxın, siz qoydunuz başınıza. Biraz arxı ilə. İlk, bax, bu ilk sizin qədəmləriniz uğurlu olsun. Hər bir həm Çərşənbə bayramıdır. Günün gözəl. Çərşənbə elədi ki, yaraşdı həm də saflıq, təmizlik deməkdir. Elə o çərşənbəsi bilsiniz necə, nə üçündür? Məsələn, evdə olan köhnə kürüş yoxdur, qışdan çıxan. Məsələn, biz kənddə olanda hərəmiz özümüzü lopa yandırırdıq. Hamı axtarırdı ki, köhnələri dolasın o ağacın üstünə, öz adına lopa yandırsın. Sən düzdür burada... Tonqaldır, məşəl deyilər. Tonqaldır, tonqal ocaqdır məsələn belə. Ancaq ki, hər uşağın əlinə nənəm belə o qədər maraq var idi ki, gedib nə axtarırsan, əski köhnə, əski üskü axtarıram ki, ağaca dolayım tonqal... Amma biz onu indi papaq eləyirik. Mən indi taxacağım, narahat olmayın. Sayqa xanım hamını aldadır, takmır heç vaxt. Keçən dəfə də efirdən tam akışlar yazdırdılar mənə. Sizin paltarınıza uyğunda onun üstündə rənglər var. Onu siz taxın görək. Yaraşdı, çox yaraşdı sizə. Narahat olmayın. Nigar xanım, heç belə indi soruşmam, indi deyəcəksiniz ki, yox, vaxtım yoxdur bütün günü tədbirlərdə, səhnələrdə və s. İndi uşaq vaxtı getmişsiniz, heç qapı pusmusunuzmu, bir üzük falına baxmısınız? Vallahi elə indi deyiləyirəm, nə uşaq vaxtı? Uşaq vaxtı. Mən bir də görsünüz papaqda atıram, bir də görsünüz qapıda pusuram, yəni ki, hər şey edirəm. İnanırsınız ümumiyyətlə o inanclarımıza, qapı pusanda məsələn doğru çıxacaq, yalan çıxacaq, sınamısınız? Yox, açığı inanmıram, sadəcə olaraq, yəni kollektivlə olanda, ya ailəmlə olanda, ya mənə çox yaxın insanlarla olanda, Novruz bayramına təsadüf edirsə, bir yerdə oluruqsa, keyfimiz açılsın deyə belə bir şeylər edirik, yəni qapı pusmadı, papaq atmadı. Mən özüm də bizə hər zaman papaq atılanda, yəni çalışdığım qədər, yəni boş qoymuram. Ki, hər kəsin könlü ürəyi sevinsin. Bundan sonra bütün qonşularımız sevabı alacaq. Gəlin bizə. Ev proqramdan sonra ünvanı deyərsən. Amma mən o papaqdan biləcəm, axı sizsiz. Biləcəm, onu hiss eləyəcəm. İncisinət adamlarının hissiyatı çox güclü olur, yəqin ki, bilirsiniz də. Və hər şeyi bəzən öncədən də hiss edirlər. Amma anında da. Bir də bizə yalan danışmaq çox çətin məsələdir. Bu biraz qolları çırmalamaq lazımdır. Çünki bu biraz belə gedişsə. Papağı çaxdım, laf ürəkləndim elə bir. İndi bu hissiyat məsələsi həqiqətən də belə müzakirə olması bir mövzudur, qəşə qaymaq mövzulardan biridir. Çünki incəsənət sahəsində hissiyatımız güclü olsa da, amma bizi çox aldadanlar olur, tez yanılırıq, tez inanırıq. Məsələn, çünki çox duyğusal oluruq, bəzən hər kəsi özümüz kimi sanırıq. Çünki incəsənət sahəsində düzdür, sənət adamları deyirik ki, duyğusaldır, həssasdır, belə deyirək. Amma bu sahəyə də bu sənət adı ilə gəlib, müəyyən o mənfi xüsusiyyətlərindən istifadə edib ön plana keçməyə çalışan insanlar da var. Bir də bəlkə məndən razı olarsınız. Məsəl üçün mən beləyəm və bir neçə tanışlarım da var ki, bu sahədəndir və mənim olduğum kimidirlər də, yəni necə başa salım sizi. Biz məsəl üçün adi geyim almağa gedək və yaxud da mahnı ifa etməyə gedək və yaxud da toya gedək. Fərq etmir, yəni harada oluruqsa olar, səhər oyananda bizim o əhval ruhiyyəmizə baxır. Biz yəni əhval ruhiyyə hərəkət edən insanlarıq. İlk öncə onu deyim ki, sizi çox istəyirəm, sizin özünüzü, Sayqa xanım. Mən çox balaca bir qız idim, Sayqa xanımın verilişində mən çıxış eləmişəm bir dəfə. Düz indi böyümüşəm, başa düşürəm də, yadınıza düşmürəm. Çox dəyişilmişəm. Nəzərə alsaq ki, bir 30 ildən artıqdır mən bu sahədəyəm. Sən hətta heç o vaxt yəqin doğulmamışdır mən bu sahəyə gələdim. Ona görə normaldır belə şeylər, qızım. Maşallah, sənətdə də böyüsünüz, yaşda da böyüsünüz. İndi gəlin o... Belə deyək də, o arxiv biraz eşələyir. Orada, bir dəqiqə, orada mahnı ifa edirdi. Musiqiçik müğənni kimi taxılmışdır. Neçə yaşınız var idi orada? Olardı bir 17-18. Musiqi məktəbində oxuyurdunuz, yoxsa nə ilə bağlı qatılmışdınız? Orada mən ali məktəbdə oxuyurdum, birinci kurs İncəsənət Universiteti yadıma gəlir. Yəni, məni dəvət etmişdilər, ora mən gəlmişdim, iştirak etmişdim. Uzun müddətli bir insanı görməyəndə, o insan haqqında məlumat yox, ünsiyyət və s. olmayan, həqiqətən unudursan.
Təbii. Yani, belə bir şey fakta var. Yani mesela sinif yoldaşlarımızı biz uzun müddət görmüyüb illər sonra görəndə biz onu belə tanımaya bilərik. Hətta adını belə unuda bilərik. Ona görə də belə hallar olur. Ona görə özünüzü tez-tez xatırlatmalısınız. Ama ben onu balaca kızıydım. Yani ola bilər ki indi Sayqa xanım demiş, yani imic ola bilər, məsəl üçün stil olaraq çox dəyişə bilərəm də. Sizə təşəkkür eləmək istəyirəm. İşinizin bilirəm həddindən artıq çox belə deyək də sıx olduğu anda siz vaxt tapdınız, proqramımıza gəldiniz və bu gözəlliyi bizim üçün yaratdınız. İndi proqram bitən kimi mən bunu alıram qucağıma, aparam bizim otağımıza. Çünki orada böyük bir pəncərəmiz var. O pəncərənin qarşısına qoyuram. Və səhər-səhər yenə alıb qucağıma gətirirəm. Yəni mən bununla məşğul olacağım. Əslində mən bildiyim qədərilə bu işığın da ona faydası var. Yəni sırf günəş işığı olmaq şərt deyil. Yox, təbii işıqdır. Bunun içində olan lüminositet günəşdə olan lüminositetlə bərabər deyil. Düzdür, indi o da o sahədə yerdə qalmır. Xüsusi biolampalar olur, hansı ki imini bitkiləri yetişdirmək üçün, amma bunlar yox. Aha, biz bundan kifayətlənmirik, Rufan bəy. Biz sizi yenə gözləyəcəyik. Bəli. Fərqli rəngarəng maraqlı bitkilərlə gələrsiniz. Onların baxımı haqqında və özəllikləri haqqında bizə yenə də məlumat verərsiniz. Çünki düşünürəm ki, tamaşaçılarımıza da çox maraqlı oldu. Çünki biz həqiqətən də sizi heyrətlə izlədik. Çox sağ olun, təşəkkür edirik. Və beləliklə, əziz tamaşaçılar, mən yaxınlaşıram mənim gözəl həmkarım Sayqa Cahidin yanına. Biz bax, mən də deyirəm bizim halvamız araya açmışdı. Biz bu halva ilə başladı. Biz bu gözəl halva ilə, dadlı, şirin halva ilə, bu gözəlliklərlə başladıq və bugün təbii ki, bütün idman sahəsində olan hər kəsin bayramını təbrik etdiyi və yenə də təbrik edirik. Sizə uğurlar və müvəffəqiyyətlər, ölkəmizin bayrağını hər yerdə uca edəsiz deyə sizə ən böyük arzumuz budur. Bəli. Və bugün çox gözəl bir bayram axşamıdır. Bugün od çərşənbəsidir. Və belə deyək, odlu, alovlu xarakterimizdən irəli gələn bir Azərbaycan xalqıyıq biz. Bəli. Və Azərbaycan görə də, odlar yurdu. Əlbəttə. Ona görə deyək, bu od çərşənbəsi bizə daha doğmadı. Digərləri də doğmadı. Məsələn, Yeldə də deyəcək, Bakı küləklər şəhəridir. Bəli. Orada da deyəcək. Yəni, bu dörd fəslin içərisindəki olan o dörd çərşənbə ki var, hamısı bizə doğmadı. Hamısı bizim adımızdan. Çünki bunların hamısı həyatın içindəndir. Həyatı təşkil edən elementlərdir. Əlbəttə. Bizi yaradan, bizi təşkil edən ən önəmli dörd elementdir və bunların hər birində xüsusi olaraq qeyd edib, vurğulayıb biz keçirəcəyik. Beləliklə, əziz tamaşaçılar, bugünkü efirimizin də sonuna çatdıq. Düşünürəm ki, bu çərşənbə səhərini çox gözəl şəkildə açdınız bizim sayəmizdə. Özümüzə təşəkkür edirəm. Bəli, canım. Bəli. Və bizi hər gündə izləməyə davam edin. Maraqlı qonaqlarla, söhbətlərlə, məlumatlarla sizin qarşınıza çıxmağa davam edəcəyik. Çərşənbə səhəriniz xeyirli, uğurlu olsun. Gününüz xoş keçsin. Süfrələriniz ruzulu, bərəkətli olsun. Və beləliklə, Nigar xanımın ifası ilə bugünkü efirimizi yekunlaşdırırıq. Son olaraq da istəyərdim ki, üzərindəki köynəyə görə, bəli, Rodrigo geyim mağazasına təşəkkür edeyim. Əhmədli metrosunun çıxışında yerləşir. Çox qəşəng endirim kampaniyaları var. Mütləq gedin baş çəkin. Əla yerdir. Və mən də təbii ki, bax, bu gözəl geyimimə görə OK Elegant Fashion-ə təşəkkür eləmək istəyirəm. Nərman Nərmanovda Life Center-də 108-ci mağazadır. Və orada bir kifayət xanım var. Gözəllər gözəli kifayət xanım. Təşəkkür edirik ki, mən elə içəri daxil olan kimi dedi ki, bilirsən qızım, bayram günü lazım deyil ki, hansı bir şeylə belə element. Elə bax, beləcə zərli bir şey ki. Və onun şərəfinə mən bu cür, bax, bu cür geyindim. Təşəkkür edirəm, kifayət xanım, minnətdaram sizə. Və təbii ki, mən deməsəm olmaz, bizim gözəlimizə təşəkkür eləmək lazımdır. Səbrə xanım, minnətdarıq. Hər zaman, hər çərşənbə axşamında gəlirsiniz. Bizimlə birlikdə olursunuz. Və bu gözəllikləri bizim üçün yaradırsınız. Və bu gözəllik görə mən elə gəlir ki, Səbrə xanıma bir alqış belə düşür. Təşəkkür edirik. Var olun və heç əyləşməyin. Çünki gözəl, elə bayram abı havalı, gözəl bir ifa. Görüşərik. Şirin şeker, allı güllü leylar.
Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəminə baxdınız.